2025-ci ilin oktyabrında Bakı Bioloji Təbabət klinikasında İtalyalı həkim Alessandro Perra'nın həkimlər üçün iltihab və neyroiltihabın aşağı dozalı farmakologiya ilə oral sistemli müalicəsi mövzusunda seminar olmuşdur. O, həkimlərə kiçikdozalı təbabətin əsasları haqqında ətraflı məlumat verdi. Kiçikdozalı təbabət baxımından xəstəliklər, T-helper hüceyrə subpopulyasiyalarının balansızlığının və onlarla əlaqəli siqnal molekullarının konsentrasiya dəyişikliklərinin bir təzahürü, bir nəticəsi hesab edilə bilər və hansı GUNA interleukin preparatları ilə bunları müalicə edə bilərik və nəyə görə GUNA interleukin preparatları ilə müalicə effektiv və zərərsizdir? Thank you very much, Professor, for this introduction, and even from my side, good afternoon, and thank you to be here for this afternoon of study. Teşekkür ederim. Bu çok güzel təqdimata görə, giriş sözünüzə görə və mənim üçün də bugün burada olmaq, sizin qarşınızda çıxış edəndə bugün çox xoşdur. It will be quite an intensive seminar today, and as you can see by the first slide, it will be focused and based on the treatment of inflammatory diseases and neuroinflammatory diseases. Çok sıx və gərgin gündəliyimiz var və artıq ekrandan siz gördünüz ki, həm iltihab və eyni zamanda neyroiltihab proseslərin, onların müalicəsi barəsində danışacağıq. I guess that for some of you it's the first time you listen to low dose pharmacology. So I thought to dedicate no more than 10 minutes, 15 minutes to the methodological premises to understand how to use our medications. Belə ehtimal edirəm ki, bəziləriniz aşağı dozalı müalicə, deməli, dərmanlar sözünü çox eşitməmişsiniz. Ona görə də hesab edirəm ki, bu mövzuya 10-15 dəqiqə ayırmağımız düzgün olar. Well, our medications are based on some molecules that in literature you will find under the name of signaling molecules, sometimes under the name of messenger molecules. Bizim müalicəmiz ədəbiyyatda siqnal molekulları ya carçı molekulları adında rast gəlinən molekullara əsaslanır. And as you can see, they are cytokines, the red, meaning for that interleukins and interferons. Bu sitokinlərdir, yəni interleukin və interferonlardır. Neuropeptides, the yellow, hormones, the purple, and neurotrophins, especially not only neurotrophins but growth factors in green. Daha sonra gəlir neyropeptidlərdir, ondan sonra gəlir hormonlardır və böyümə faktorları, o cümlədən sinir sisteminin böyüməsini təsir edən faktorlardır. What is really very important is what is written in the blue part in the cycle. It is the concentration, and it is picograms per milliliter. Bütün bunun əsasında duran məlumat ya məsələ şəklin ortasındadır. Yəni hər millilitrə belə deyək, pikogram səviyyəsində olan konsentrasiyadır. By a typical pharmacological point of view, it could seem quite an heresy. Can you use really picograms, 10 to the minus 12 of a gram, having a biological effect? Adi alışdığımız farmakologiya nöqteyi nəzərdən bir qədər yüngül desə təcrüblə gələ bilər ki, 10-12 dərəcədə olan deməli sıxlıqda bu vasitələr necə təsir edə bilər? We are used to think in pharmacology in terms of milligrams, micrograms, very rarely nanograms. So picograms can be crazy, but it's not our decision. Picograms per milliliter is exactly the concentration that in this moment, in all of you, these molecules are leading your physiology. Biz özümüz oxuyanda nə oxumuşuq? Milligram, mikrogram, maksimum nanogram, ondan önə getməmişik. Ancaq əslində pikogram
hal-hazırda biz burada oturduğumuz halda hər birimizin bədənimizdə normal fiziologiyanı idarə edən molekullar məhz bədənimizdə bu səviyyədə. So, we need to be educated, not to think and to speak only in terms of low dose, but in terms of physiological low dose. So, those picograms per milliliter, it was not a discovery from our research. It is what Mother Nature wants. Əslində bu səviyyədə bu maddələrin olması bu bizim qərarımız deyil. Bu bizim tədqiqatlarımızın nəticəsi deyil. Belə deyək ki, biz bunu icad eləmişik, ya kəşf eləmişik, özümüz qurmuşuq. Burada tək deməli norma yox, eyni zamanda fizioloji normadan da nəzər almaq lazımdır. Bu əslində təbiətin, yəni bizim quruluşumuzdan gələn səviyyə budur. And that concentration is the only one you can use pharmaceutically in therapy not to have any adverse effect. If you use those molecules as a drug in a higher concentration, you can have severe side effects. Başqa sözlə desək, əgər biz bu maddələri lazım olan nəticəni əldə etmək və təhlükəsiz səviyyədə istifadə etmək istəyiriksə, məhz bu konsentrasiyada istifadə etməliyik. Əgər biz bunu alışdığımız mikroqram konsentrasiyasında istifadə etsək, olduqca ağır, mənfi və yanaşı təsirlər ola bilər. As GUNA Pharmaceuticals, we have been the pioneers in the field of low-dose pharmacology. GUNA Pharmaceuticals şirkəti olaraq biz bu prosesin, yəni aşağı dozalı farmakologiyanın əsasında, pionerlərdən biri, əsasında duran insanlardan biri. But now, all over the world, the modern trend in pharmacology is to consider lower concentration in drugs. And this is just a little journey all around the world, from Canada to Australia, to United States, to Italy, about other researchers, not us, working with low doses. Nə vaxtsa biz bu işləri başlayırdıq, ancaq hazırda demək olar ki, coğrafiyanın bütün yerlərində artıq hamı bu barədə danışır, bu tədqiqatları aparır, yəni aşağı dozalı farmakologiya artıq sözün əsl mənasında gündəmdədir. For instance, this one is a BMJ, so very prestigious journal, is the effect of low-dose interleukin-2 in lupus erythematosus systemico, refractory to every other therapy. Məsələn, bu məqalədə BMJ jurnalında dərc olmuş bu məşhur bir jurnaldır. Qırmızı bu deşənəyində sistemli şəkildə aşağı dozada interleukinlərin istifadə edilməsi barəsində deyilir. This is another very important paper, a study performed in one of the universities in Milan, Italy, about the use of low-dose interleukin-2 in patients, unipolar or bipolar patients, not or low responder to SSRI. Məsələn, bu məqalədə, bu da məşhur bir məqalədir, Milan'da yerləşən universitetlərin birinin tədqiqatıdır. Monopolar ya bipolar insanlarda, hansılar ki, ənənəvi müalicəyə reaksiya verilir, interleukinin istifadə edilməsinə həsr olmuşdur məqalə. This is important, this study, also because it is the expression of a clinical approach that we love very much, which is the overlapping approach, how to combine, in order to boost the effect, a typical conventional drugs, SSRI, with low-dose medications. Bu əslində bizim ən çox xoşumuza gələn yanaşmadır. Yəni, hər yerdə istifadə olunan adi farmakoloji terapiyanı dəstəkləmək üçün bizim yanaşmanın kombinasiya formasında onunla istifadə edilməsi yanaşmasını
əks etdirir. And in these slides, I'm very proud about this, some of the journals who published our preclinical studies or clinical trials. And they are of different specialties, from immunology to cardiology, from gastroenterology to pediatrics. So, whatever specialty you have, this pharmacology can be applied to your clinical practice. Xüsusi fəxr edildiyim bir slayddır. Burada tibbin müxtəlif sahəsinə aid olan jurnal və digər nəşr orqanlarında bizim preklinik və klinik tədqiqatların nəticələri burada dərc edilmişdir. Yəni bütün sahələr, pediatriyadan tutmuş, gastroenterologiya, kardiologiya hamısına aid belə tədqiqatlarımız var. So I really think that today here in Baku we can speak about a paradigm shift for sure in the field of pharmacology and very possibly in the field of medicine. Biz bugün sizinlə həm sadəcə farmakologiyada, həm də eyni zamanda ümumən tibb elmində köklü dəyişikliklər barəsində danışırıq. To better understand why signaling molecules are so important, I want to spend some minutes about something which is happening in the field of medicine all around the world. Signal molekulların təsirini biraz açıqlamaq üçün mən deyərdim ki, bir neçə dəqiqə biz artıq bütün dünyada və ümumiyyətlə tibb sahəsində baş verən proseslər barəsində danışaq. In fact, we are observing a transition, from a typical reductionistic approach which was leading medicine in the past century to something more complex. Son demək olar ki, bir əsr ərzində tibb elmində hökm sürən yanaşma reduksionist deyilən bir yanaşmadır. Hazırda o yanaşmadan keçid prosesi başlayır. Okay, even Hippocrates said we are mind and body, but I want to be a little more modern. The first speaking about the complexity of the human organism was Robert Adler, New York, early 80s, who postulate the concept of psycho-neuro-endocrine immunology. Bəli, hətta Hippokrat zamanında deyildi ki, biz müasir bir insanlıq, ancaq biz bunu daha da müasir səviyyəyə gətirmək istəyərdik. Ona görə də bütün bu proses Adler tərəfindən 80-ci illərin əvvəlində bizim əslində daha mürəkkəb bir məfhum olduğumuzu göstərmək üçün psixo-neuro-endokrinoloji, immunoloji konsepsiyanı irəli sürməklə başladı. Why it's so fundamental? For two main reasons. Bunun iki əsas səbəbi var. First, because these letters mean the three main homeostatic control systems: central nervous system and autonomic system, endocrine system and immune system. Bu abreviaturada dört hərfdən üçü deməli sabit sistemləri təks etdirir. Biri sinir sistemidir, bunun avtonom və mərkəz sistemi, bütün sistemlər hamısı birgə, endokrin sistemidir və immun sistemidir. But even more important is that all the three homeostatic control systems cross-talk bidirectionally to each other in a double direction, top-down and bottom-up. That's the reason why we need to consider in the etiopathogenesis of a disease the psychosomatic direction as well as the somatopsychic direction. I prefer to speak in terms of circularity of the pathogenesis, but this is the emerging concept from PNEI. Buna yəni beynəlxalq aləmdə PNEI deyilir və əsas bunun mahiyyəti odur ki, homeostazı təmin edən üç sistem və dördüncü yanaşı gedən
sistem. Bunlar hamısı bir-biriyle iki tərəfli ünsiyyətlər. Yəni, əgər biz əvvəlcə psixosomatika sözünü eşitmişik, mən özüm məsələn deyirəm ki, psixosomatika ilə yanaşı somatopsixikada nəzərdən qaçmamalıdır. But you know, in our field, medicine, science, 40 years ago, his prehistory. So nowadays, we prefer to speak in terms of the body has a network of communicating cells. Tarix nisbi bir anlayışdır. Məsələn, biz adi tarixi götürsək, onda Nuh dövrü nə vaxtdır, neçə min il bundan əvvəldir. Tibbdə isə 40 il bundan əvvəl olan prosesləri artıq Nuh dövründə baş verən proseslər kimi adlandıra bilirik. Ona görə də hazırda biz bədənimizin yeni daha mürəkkəb sistem olduğunu iddia edirik. And if you ever wonder how many cells are in a human body, now we have the precise scientific answer. My body, Alessandro, is made by 40,000 billion cells. This is the result of a study from an Italian group of researchers published in 2013 on Annals of Human Biology. Əgər sizi maraqlandırırsa və ya kimisə nə vaxtsa maraqlandırırsa da bizim bədənimiz neçə hüceyrədən ibarətdirsə, onda deyə bilərəm ki, 2013-cü ildə İtaliya alimləri oturub hesablayıblar tədqiqat vasitəsilə ki, məsələn, mənim bədənim 40.000 milyard hüceyrədən ibarətdir. And if I was you, Alessandro, why are you speaking about all of this? For a precise reason. All these 40,000 billion cells talk to each other. In molecular biology, we say bidirectional crosstalk through signaling molecules that in our pharmaceutical company become medications for the patient. Soruşsaz ki, xeyr ola sən bunu oturub hesablamısan bədəndə, bu böyle hüceyrələrin sayı, bu kimin nəyinə lazımdır? Mən sizə cavab verərəm ki, əslində bütün hüceyrələr, yəni hər bir hüceyrə digər hər bir hüceyrə ilə həmən bu siqnal molekular vasitəsilə söhbət edir, ünsiyyət qurur, iki tərəfli. Honestly, I am completely in love with these glycoproteins because they are the essence of life. Why now, in this moment, I'm protecting myself against viruses or bacteria because of cytokines? Əslində çox xoşladığım, çox belə deyək, hətta sevdiyim mövzudur, molekullardır. Niyə? Çünki bunlar mənim fikrimcə həyatın əsasını təşkil edir. Çünki hazırda sizdə, məndə bədənimizi virusdan, bakteriyalardan, infeksiyadan qoruyuruqsa, o da bu sitokin molekulları sayəsində buna nail olur. Why I have a good mood? Because of neuropeptides. Keyfim niyə yaxşıdır? Neuropeptidlərə görə. Why am I fascinated by Azerbaijan women? Because of hormones. Burada çoxlu gözəl qadınlar görürəm, bu niyə mənə xoş gəlir? Hormonlara görə. Why I think in a sharp way? Because of neurotrophins. Zeynim niyə açıqdır? Niyə yaxşı düşünə bilirəm? Neurotrofinlərə görə. But this is the first take home of today. Only if the concentrations of these molecules is the right one, picograms per milliliter, they will work in the right way. Bugün ilk yadımızda saxlayacağımız fikir səslənir. Bəli, gözəl molekullardır, əladır, yaxşı nəticə verir. Yalnız düzgün konsentrasiya, yəni millilitrdə pikogram səviyyəsində olduğu halda. If they are overexpressed or underexpressed for cytokines, for instance,
immune, autoimmune, allergic, inflammatory diseases. They will be the triggers of these diseases. Bunlar biraz o yan bu yan səviyyədə getdisə, onda hər şey pozulur. Məsələn, sitokinləri götürsək, onlar artırsa, immunoloji, alergoloji, autoimmün proseslər, iltihab o dəqiqə baş kaldırır. Today we just have 3 hours, so we will focus on the role played by a therapeutic point of view by cytokines in controlling and treating acute, chronic, inflammatory and autoimmune inflammatory diseases. Bugün cəmi 3 saatımız var, ona görə də sitokinlərin kəskin və xroniki iltihablı proseslərin nəzarət altında saxlanmasında rolu barəsində danışacağıq. And in the last part of the seminar, we will focus on a specific inflammation, which is neuroinflammation. That's the reason why I will speak also about growth factors. Sonda da konkret iltihabi prosesdən, neuroiltihabi proses barəsində danışacağım. Ona görə də mən deməli böyümə, sinir sisteminin böyüməsinin effektini verən faktorlar barəsində danışacağım. So, to stress the concept about the link between inflammation and neuroinflammation, do you think that only a virus, a bacteria, or a trauma can provoke an inflammatory process? İltihab, xüsusilə neuroiltihabdan danışırıqsa, nə deyirsiniz? Buna yalnız virus, ya bakteriyalar, ya travma səbəb olur, yoxsa nəsə başqa bir şeylər? No. If we have the concept of human body as a system in relationship with the environment and the other humans, even a negative emotion can be inflaming as well as SARS-CoV-2. Əgər biz insana yalnız ətraf mühit və digər insanlarla və ya canlılarla ünsiyyətdə olan bir varlıq kimi baxsaq, onda mən sizə deyim ki, bütün bu virusdur, bakteriyalarla yanaşı, hətta bəzi psixoloji hallar belə iltihabın baş kaldırmasına səbəb ola bilər. It is so true that a group of scientists from the United States and Japan correlate the most important marker of chronic inflammation, interleukin-6, with negative increasing intensity emotions. Bu o qədər əlaqəlidir ki, bu proseslər, emosional vəziyyət iltihabla o qədər əlaqəlidir ki, hətta Yaponiya və ABŞ alimləri artmaqda olan intensiv mənfi emosional mühitin insandakı ən əsas iltihab markeri olan interleukin-6'nın səviyyəsinə, təsirini araşdırmışdır. And it's interesting to see the blue line, the Americans, that are a super stressed people, that they are not able to counteract the effect of negative emotion and they overexpress interleukin-6. In fact, their lifespan is lower than our European lifespan. Amerikalılar çox stres təsirinin altında yaşayan insanlardır. Ona görə də onların bədənində interleukin-6'ya nəzarət eləmə mexanizmləri zəifdir. Interleukin-6 çox yüksək səviyyədədir və ona görə də məsələn bizim Avropa əhalisinə baxanda onların gözlənilən ömür uzunluğu daha qısadır. The Japan cluster of people were able to counteract the effect of the negative emotion through mindfulness meditation. That very possibly, I don't know, but I think, is able from one side
to increase the volume of the hippocampus and very possibly to increase the production of interleukin 10, which is the opposing cytokine of interleukin 6, as we will see very well. Japonlar bilirsiniz, daş kimidirlər. Yəni onlar daha şuurlu yanaşırlar bu məsələyə. Onların xüsusi bu meditasiyaları var, onlar şuurla çox işləyirlər özləri. Ona görə də bilmirəm necə, ancaq göstərilir ki, bu meditasiyaya özünə nəzarət eləmə xüsusiyyəti hipokampın həcmcə daha böyük olmasına gətirir və ona görə də onların bədənində interleukin 6-ya əks təsir göstərən interleukin 10-un səviyyəsi daha yüksəkdir. Yəni onlar şuurlu olaraq bu iltihaba əks təsir etmək iqtidarındadır. For all the pediatrics. But we know that with the neuroimaging, you increase the hippocampal volume with meditation 1.5%, which is huge. Yəni meditasiya vasitəsilə hipokampın həcmini cəmi deyəndə rəqəmlə 1,5% böyüməsinə nail olmaq olur. Ancaq bədən nöqteyi nəzərdən bu böyük bir həcmdir. For all the pediatricians and neuropsychiatrists, this is a paper published in 2022 on adversity and resilience science. Xüsusilə neuropsixiatrlara və pediatrlara çox maraqlı olan bir məqalədir. In a longitudinal study, they observed that kids who underwent early life adversity, like a maltreatment or neglect, bu çox maraqlı tədqiqatdır, çünki uşaq yaşından insanlar tam yetkin yaşa çatana qədər bu insanlar nəzarət altında olurlar. Elə deyil, 20-30 il müddət ərzində və sübut olunubdur ki, uşaq yaşlarında onların qidalanması normal aparılmayıbsa da, ya onları yetərincə diqqət ayrılmayıb, sevilməyiblərsə, when adults, these kids had levels of inflammation markers, CRP, erythrosedimentation rates, and interleukin 6 much higher than the kids who were loved during their early years of life. Qayğı, diqqət və sevgi görməyən, uşaq yaşlarında görməyən yetişkin insanların CRP'si, HC'si və interleukini daha yüksək olur, nəinki vaxtıyla sevilən uşaqlarda. So, the second take-home of today, we definitively, as humans, are under inflammatory attacks. The environment, exposome, the human relationships, the microbiology. What can we do? We cannot use NSAIDs, corticosteroids, monoclonal antibody long term. We need to think in a different way. That's the reason why low-dose pharmacology can be very interesting in order to counteract this attack. Biz konkret deyə bilərik ki, insan daimi iltihab mühitində yaşayır. Bu, insanlarla ünsiyyət, ətraf mühitlə ünsiyyət, yəni ekspozomla ünsiyyət sayəsində bizə daimi təsir edən amillərin nəticəsidir, yəni iltihabdır. Və iltihab olan kimi ilk ağlımıza nə gəlir? Monoklonal antibiyotiklərdir, hormonlardır, hidrokortizon falan, onları insanı, kortikosteroidlər, insanı daimi olarak bu dərmanlarda saxlamaq mümkün deyil. Ona görə də başqa bir yanaşma lazımdır. Yəni, aşağı dozada, kiçik dozada təsir edən başqa dərman vasitələri. If all the 40,000 billion cells talk continuously to each other, the question now is, where do they talk? Does an internet exist
in the human body, İnsan olarak biz birbirimizden ünsiyyətdəyik. Əgər biz fikirləşsək ki, 40 min milyard hüceyrə daimi bir-birindən söhbət edirsə, belə deyək, onlar bunu harda edirlər, necə edirlər, hansı dildə edirlər, yəni hansı vasitələrlə bunu edirlər. Yəni bizim saat əlimizdə internet var, hüceyrələrin interneti var mı? Belə bir suallar qarşımıza çıxır. yes, we have an internet. It is the extracellular matrix. Var. Bizdə belə bir internet var və hamımız onu bilirik, bu ekstraselülər matriksdir. In this figure is the light blue part. It is between the internal environment and the external environment. Açıq göy rəngdə olan sahə bizim bədənimizin internetidir. Yəni, daxili mühitlə xarici mühit arasında olan bir məkandır. All the substances, including signaling molecules, are released by the artery capillary into the extracellular matrix. And like in a journey, they have to pass through to reach the target, which is the transmembrane receptors, to bind the transmembrane receptors, giving the instruction for the right biological function. Bütün maddələr arterial kapillərlərdən çıxır, ekstraselülər matriksə düşür və hərəsinin öz mənzili var, hərəsinin öz məqsədi, vəzifəsi var. Bu matriksin daxilində o cümlədən həmən bu siqnal molekullar, yəni biz bu carçılar, onlar səyahət edərək lazım olan molekulaya çatır, həmən hücrəyə çatır, həmən hücrələrin membranda müvafiq reseptorlərlə birləşir və bu mexanizm sayəsində gətirdiyi təlimatı hücrəyə ötürür. Everything is fine if you have a plastic extracellular matrix, but because of we are embedded in a polluted environment, we don't eat well, we are embedded in an interatome which is toxic, all these conditions change the histology of the extracellular matrix, passing from a plastic ECM to a rigid ECM. And that's the beginning of the end, because the cell will be not more provided by the instruction brought by signaling molecules. Bu səyahət baş tutsun deyə yaxşı asfalt çəkilməlidir, çoxlu zolaqlar olmalıdır, yüksək sürət olmalıdır ki, bu molekullar lazım olan yerə çatsın. Bu, plastik xüsusiyyətlərini saxlayan ekstraselülər matriksdir. Yəni, burada bütün molekullar lazım olan istiqamətdə, lazım olan sürətdə, lazım olan yerə gəlir, çatır. Amma bu asfalt yoxdursa da, kəli götürdürsə də, bizim də bu açmaq yolu kimi, o vəziyyətlədirsə də, orada nə bir şan var, nə bir şey var, molekullar heç yerə gedib çatmır və onda artıq proses pozulur. Yəni, bütün bu maddələr hətta matriksdə toplanır, matriks başlayıb bərkiməyə, bu, deməli, hərəkət qeyri-mümkün olur. So, third take-home of today, the first clinical application. Üçüncü, sizə çatdırmaq istədiyim fikir, if you want, you can forget all the things I told you till now, but never forget that the plasticity of ECM is fundamental for your clinical success. İstəyirsiniz, bugünə qədər deyilənlərin hamısını unudun, ancaq bir əsas fikir var ki, onu çalışın, heç vaxt unutmayın ki, ECM, yəni ekstraselülər matriksin plastikliyi, yəni bu təmizliyi, bu asfaltın gözəl olması sizin istənilən terapevtik müdaxilənin müvəffəqiyyətli olması üçün əsasdır.
Müalicənin bir növrəsi budur. And this is a medication that I don't know if you know it, is named GUNA Matrix. And GUNA Matrix, eşitmişsiniz mi dərman varsa? is in oral drops, and you can see is a doesn't work more. Mesela bu yoruldu, put yoruldu işte. Someone can help me because it doesn't work more. I do this way. All right. Okay. It's a multi-component medication. Çok komponentli vasıtadır. And I don't have time to speak about all the ingredients, but I just highlight your attention on these three components: pyrogenium, homeopaths know pyrogenium, interleukin-6, and hyaluronidase. Orada onun tərkibində maddələrin sayı çoxdur, hamısını mən deyə bilməyəcəm, vaxtımız yoxdur bunda, ancaq piragen, interleukin-6 və hyaluronidase. Bu üçünü qeyd etmək istəyirəm. They are specifically the three ingredients devoted to the solubilization of the fundamental substance of the ECM. Okay, to keep plastic the matrix. Bu üç madde xüsusi olarak bu dərmanın tərkibində olan üç maddələrin üçü konkret deməli necə deyim matrixin plastikliyini saxlayan üçündür. Yəni həlledici funksiyasını saxlayan. Həll etmək və özünü təmiz saxlamaq funksiyasını təmin edən vasitələr. Good. Are some homeopaths here in this room or no one? No one knows homeopathy? Homeopati? Yes. Tanıyorsunuz, Yes. homeopatiyle tanışsınız. Okay. So if I ask you how pyrogenium works, Piragenin təsiri nədir? Soruşsam. how do you answer me? Nə cavab verərsiniz? Hərarəti qaldırır. High temperature. Cause high temperature. Yes, in homeopathy, pyrogenium is used according to the hormetic effect. In high dosage, increased temperature provoke inflammation. Inverting effect in low doses counteract that signs. Hormetik təsiri var. Yəni yüksək dozada versən artırır aşağı temperatur oranında. Yüksək temperatur oranında aşağı dozada verəndə onu aşağı salır. But we are in October 2025. Is it sufficient to explain some homeopathic remedies according to the homeopathic materia medica written in 1800? Bugün biz Oktyabr 3'üdür 2025-ci il, 21-ci əsrdir. İndi bütün bu vasitələrin təsirini 19-cu əsrdə yazılan kitab əsasında biz izah edə bilərik ya yox? Now I show you how we studied some homeopathic remedies, low doses, according to molecular biology. Look at pyrogenium. Hazırda homeopatiya yanaşması yox, molekulyar biologiya yanaşması tətbiq olunur və bunun əsasında biz öz molekulyar tədqiqatlarımızı necə aparırıq, onu göstərmək istəyirəm. Məsələn, pirogeni götürsək. When pyrogenium is used in a low homeopathic dilution, such as D6X6, Homeopatik səviyyədə həll olunanda pirogen, since it is very rich of gram negatives onun çok güçlü gram negatif efekti olduğu için and gram negatives are rich of lipopolysaccharides, o gram negatiflerde de lipopolisakkaridler çoktur bilirsiniz. those lipopolysaccharides bind toll-like receptor 2 and 4. Onlar hamısı ikinci ve dördüncü ATL'ler bağlanır.
After the binding, the dendritic cell starts producing interleukin 12. Ondan sonra dendrit hücreləri interleukin 12-ni başlayır əmələ gətirməyə. If I have to translate in English, the meaning of interleukin 12 is, please, Th1 lymphocytes, start producing a little of interleukin 1. Yəni bunu bizim dilə çevirsək, insan dilinə çevirsək, bu bir müraciətdir ki, TH1 hücreləri xahiş edirəm, az miqdarda interleukin əmələ gətirib ifraz etməyə başla. Just that little physiological increase of interleukin 1 allows the extracellular matrix to be a little physiologically inflamed, but in this way to increase its metabolism. Bu az miqdarda, çox az miqdarda interleukin 1 artdığı üçün və ekstraselülər matriksə ifraz olunduğu üçün ekstraselülər matriksdə fizioloji səviyyədə iltihab əmələ gəlir. Çox xırda səviyyədə, belə demək olarsa, bu xırda səviyyə artıq yetərlidir ki, bütün ətrafda metabolizm sürəti xeyli artsın. More recently, they discovered that interleukin 1 is able to activate two hydrolytic enzymes, metalloproteinases 2 and 3, able to digest type 3 collagen. When type 3 collagen is too high, it's an histological sign of fibrosis, rigidity of the extracellular matrix. Bu yaxınlarda məlum oldu ki, interleukin eyni zamanda iki hidropeptidazlı fermenti aktivləşdirir, metalpeptidazlı deyilən bir maddəni aktivləşdirir ki, o da üçüncü tip kolageni həll etməyə imkan verir. Üçüncü tip kolagenin əmələ gəlməsində nədir? Bu histoloji olaraq fibrozlaşmanın əlamətidir. Yəni, ekstraselülər matriksin qatılığı artır. Look that we are speaking about something which is really a pillar in low-dose medicine. Bu, kiçikdozalı təbabətin əsasını, bünövrəsini təşkil edən bir məqamdır. A clean ECM is a plastic ECM. And a plastic ECM is the condition for youth, for instance. Təmiz ekstraselülər matriks, ECM, bu deməli, o deməkdir ki, bu bədən cavandır. Everywhere in the world, during seminars or lecture, they ask me, hey Alessandro, according to you and low-dose medicine, which is the best anti-aging therapy? Hər yerdə, bütün dünyada mən bu mövzular barəsində danışanda hamı məndən soruşur ki, onda belə çıxır ki, sənin fikrincə bu yaşlanmaya qarşı, bu dərmanları yaşlanmaya qarşı istifadə etmək olar. Onda hansı dərman ən yaxşıdır? I always give this suggestion. Həmişə bunu deyirəm. Keep plastic the extracellular matrix. ECM-in plastikliyini saxlayın, qoruyun. And counteract the low-grade chronic inflammation. Və aşağı dərəcəli xroniki iltihaba qarşı tədbirlər görün. You already know what to do to keep plastic the extracellular matrix, GUNA matrix. ECM-in plastikliyini saxlamaq üçün artıq bilirik bizə nə lazımdır, GUNA matriksdir. And you are going to see the most modern approach to low-grade chronic systemic inflammatory diseases. Və aşağı dərəcəli xroniki sistemli iltihabla müasir şəkildə müalicə aparmaq lazımdır, onu da görəcək. And we are lucky here in Azerbaijan because the specific medication for low-grade chronic inflammation is available in this country. Və bəxtimizdən, belə deyək, Azərbaycanda həmən bu iltihaba qarşı dərman vasitəsi var. If you stay with us 30 minutes, you will know which is. 30 dəqiqə dözün, deyəcəm hansı. Okay, this is the study performed at General Pathology Department, University
Tor Vergata in Rome about GUNA matrix able to counteract the excess of collagen type 3 and increase metalloproteinases 3. So it's not auto-referential. Roma'da yerləşən universitetlərinin birində aparılmış tədqiqatın nəticələrini görürük. Burada sübut olunubdur ki, GUNA matrix həm birbaşa 3-cü tip kollagenlə işləyir, belə deyək, ona təsir edir və eyni zamanda metalopeptidazalar olan fermentləri də aktivləşdirir. Okay, so I can go directly to the direction and way of administration. Every time you think to use GUNA matrix, I suggest you 20 drops twice a day, morning and afternoon, for at least, not less, 2 consecutive months. Ürəyinizdən keçsə GUNA matriksi təyin etməyə və istifadə etməyə, mən sizə məsləhət görərdim ki, ən azı ardıcıl olaraq 2 ay ərzində gündə 2 dəfə səhər gündüzdə 20 damcı ondan istifadə edək. For instance, in our country, we use very often GUNA matrix in order to boost the effect of some synthetic drugs, such as benzodiazepines, for instance. Məsələn, sintetik dərmanların, məsələn, benzodiazepinin təsirini gücləndirmək üçün İtaliyada biz bundan istifadə edirik. In fact, when we assume benzodiazepines, they are released in the extracellular matrix and they have to reach the A-GABA receptor. Benzodiazepin qanla gəlir, müəyyən bir yerə çatır, kapillər səviyyəsində gəlir, çatır. Oradan ekstraselülər matriksə düşür və hüceyrələrin A-GABA reseptorlarına doğru gedib onlarda birləşməlidir. But if the extracellular matrix is progressively rigid, less molecules will reach the transmembrane receptors and the effect will be lower and you are obliged to increase the number of drops, for instance. Sənə lazımdır ki, bu adama tutaq ki, 10 dənə molekula benzodiazepin getsin, hər bir hüceyrəyə çatsın, ona uyğun dozanı verirsən, ancaq İSM öz qatılığını İSM qatılığı artdığı üçün o 10 molekuladan 3-ü ya 5-i gedir çatır. Ona görə də nə etmək lazım olur? Məcburən ya dozanı artırırsan, ya da ki ekstraselülər matriksin qatılığını azaldırsan ki, verdiğin molekular geçsin oraya çatsın. Or very often, GUNA matrix is combined with vaccines in order to let dendritic cells, after the contact with the antigen provided by the vaccine, to reach the lymph node. But if you have a rigid matrix, less dendritic cells will arrive to the lymph node presenting the antigen, and the effect will be lower. I'm speaking about the vaccine. So it's a booster of every conventional therapy. Çox vaxtı vaksinlərlə birgə verilir GUNA matrix ki, vaksinlərin verdiyi anticismlər, onlar normalda dendrit hüceyrələrlə birləşməlidir ki, bu dendrit hüceyrələri onları daşısın, anticismləri daşısın limfatik sistemə. Ancaq matrix öz qatılığını itiribsə də, yəni qatılığı artıbsa da, onda bu vaksinin təsiri az olur. Matrixin sulluğunu biz artırırıq, ona görə də vaksinin effekti də daha yaxşı olur. So now we know how to keep effective our internet. Now the question is, how do cells speak to each other? Neyse, insan bədənində olan internetin, onun sürətin, keyfiyyəti barəsində danışdıq. İndi isə biz bilməliyik ki, yaxşı bu internetin içində nələr baş verir, hüceyrələr bir-birinə necə danışır. If you are not familiar with the concept of signaling molecules, just think that they are
Okay. Another click. Please, doesn't work, please. Yana yolda. Okay. Now, Baterekasından olabilir. all right. Mazbir. They are the words used by the cell to talk to each other. This is a very easy image, but a very deep concept. Başqa sözlə desək, danışmaq üçün iki və ya bir neçə nəfərə dil lazımdır, söz lazımdır. Ona görə də sadə bir kompleks, sadə bir konsepsiya yerləşmək odur ki, hüceyrələr müəyyən bir dildə danışır bir-biri ilə. They are so dramatically important by a therapeutic point of view because in low-dose medicine, the disease is interpreted as a lack in communication between cells. With our medications, we can reestablish this crosstalk. Bu çox vacib bir məsələdir. Çünki bu kiçikdozalı təbabət yanaşmasında xəstəlik hüceyrələrin bir-birindən küsməsi yox, bir-birindən danışmaması və ya yetərlicə ünsiyyətdə olmaması kimi qəbul olunur və bizim də məqsədimiz bu ünsiyyətin tam həcmini bərpa etməkdir. What is important that cells don't scream to each other, they don't yell, they whisper. And when I say whisper, I mean that they use a very low volume that in terms of concentration is a very low concentration. So have this image. Amma bizim hüceyrələr çox kübar hüceyrələrdir. Onlar bir-birindən çox incə tonda danışır. Aralarında qışqır bağı yoxdur. Pıçıltıyla danışır. Ha? Pıçıltıyla danışırlar, bir-birlərindən pıçıldayırlar öz fikirlərini. Yəni pıçıldamaq deyəndə həmən o aşağı dozada o maddələr vasitəsilə, siqnal molekullar vasitəsilə bir-birindən söhbət edirlər. The right volume is a subnanomolar concentration, and if these molecules are too much or too little, that is the onset of the disease. So our therapeutic goal will be to reconduct the overexpression in the homeostatic level as well as the underexpression here. Today we will learn how to do that. Normal, sağlam insan üçün hüceyrələr arasında bu dəhlizlər pıçıltı olmalıdır. Səs batırsa bu xəstəlikdir, qışqır bağı düşürsə bu da xəstəlikdir. Bizim əsas məqsədimiz ünsiyyət səs səviyyəsini bərpa etməkdir. So it's not important only the message, the molecule, but the volume. And it is the volume, the concentration, that make a molecule good or bad. This is from the most important journal about cytokines. Burada əsl bizim Azərbaycanca tez-tez istifadə olunan ifadənin mahiyyəti hiss olunur. Sözü deməyin forması var. Ədəbi var, tərzi var. Baxır o sözü sən necə deyirsən. Bir sözü normal deyirsənsə bu sağlamlıqdır. Əgər başqa bir formada deyirsənsə, yəni səsini uzaldırsansa, bu artıq xəstəlikdir. When we use, as we prepare our medication, the physiological low concentration, we upregulate the transmembrane receptors, which are the ears of the cell. Ən xoş söz pıçıltı ilə qulağa deyilən bir sözdür. Əgər biz bu lazım olan sözləri kimə lazımdır, onun qulağına pıçıldayırsa, artıq bu adam, yəni qulaq açılır və bu adam daha həssas yanaşır bu sözlərə. But now we know also that outside the cell, low doses also work, please click, also work
You have to do by yourself. Siz möhkəm baş üstüne. Okay. Bu pıçıldamanı başa düşün. They also work Materyakasını değişim. inside of the cell. For instance, this is a very complicated mechanism, blocking the molecule that normally switch off the cell after a stimulation. Her bir hücrede bir fonksiyonun koşulması var, aynı zamanda onun söndürülmesi var. Yani hemen bucaqçı molekülleri hem hücreden kenarda hem de hücreden daxildə təsir edir. Bir fonksiyonu koşursansa, bir molekula fonksiyonu koşursa, ikinci molekula o fonksiyonu söndürebilir. So, I can say that is not only important the volume, the message, excuse me, but also the volume and the delivery system to bring this message. Burada üç esas vacip mekanizmimiz görürük. Sözün mənası, onun deyilmə tərzi və o sözün adama, yani hədəfə çatdırılması. Well, so, please. This is just a reference about the systems, the pharmaceutical procedure we use in our laboratory to make effective a very low dose of these molecules. Bu molekulların aşağı dozada effektivliyini əldə etmək üçün biz müəyyən bir prosedurlardan istifadə edirik. Müəyyən bir prosedurlardan istifadə edirik bizim laboratoriyalarda. This is a procedure patented in our laboratories, which comes from the homeopathic dynamization concept, but it's very different. In any case, if you don't prepare these low dose this way, they don't work. And now I show you. Bu patentləşmiş yanaşma homeopatik maddələrin aktivləşdirilməsi konsepsiyasından irəli gəlir, ancaq fərqlidir. Yəni onun əsasında bu homeopatik yanaşma durur. Başqa sözlə desək, eyni maddəni sən başqa yolla əldə eləsən, bu yolda yox, başqa bir üsulla əldə eləsən, onun təsiri olmayacaqdır. Okay, so this is the paper, Gastroenterology Research, and it is about the effect of low-dose interleukin-10 plus low-dose anti-interleukin-1 in an animal model of Crohn's disease. Bu məqalə Gastroenterology Research jurnalında dərc edilmiş məqalə heyvan modelində Crohn xəstəliyi zamanı interleukin-10 və anti-interleukin-1-in oral tətbiqinin nəticələrinə həsr olunur. You know that Crohn's disease is a chronic inflammatory autoimmune disease. Crohn xəstəliyi xroniki autoimmun bir vəziyyətdir. So we measured a big battery of inflammatory markers. Yəni bu halda biz bir çox iltihab faktorlarının analizini aparırıq. And maybe the most important one is TNF-alpha, tumor necrosis factor alpha. Çox vacib amillərdən biri də TNF-alfadır. Look, column number 1, TNF-alpha in healthy mouse. Sağlam sıçan birinci sütun. TNF-alpha in the mouse. No, please. Go back. Okay. TNF-alpha in the mouse with Crohn's. İkinci sütun Crohn xəstəliyi. No. Kimdədir bu? Onun değişimde. Who is using it? Mən əl vurmuram. Siz değişin yani. Özünkündə, onunkündə yox. Sizinkində. Yok, siz de istemem. Maybe they are trying. Okay, so 3 is TNF-alpha after conventional treatment with high dose of anti-TNF-alpha, the biological medication. Anti-TNF-alfa
But we are not touching anything. I think they are touching something with the remote and are doing a mess. Üçüncü sütun, Finally, it's died. The mouse is dying. üçüncü sütun sintetik TNF alfanın TNF alfa ile müalicədən sonraki deməli şanda olan TNF alfanın səviyyəsi. No, it's a pity because it's one of the most interesting part of the seminar. So, Bura köməyində kompüterdə hesabı var ama okay. So, right. Thank you. so, number 3, come back to number 3. Number 3 is the great effect of a monoclonal antibody. Monoklonal anticismlə müalicədən sonraki TNF-in səviyyəsi, üçüncü sütun. 4 is TNF alpha after GUNA treatment, low dose interleukin 10 plus low dose anti-interleukin 1. Please look the effect. Dördüncü sütunda GUNA ilə interleukin 10 və anti-interleukin 1 ilə kiçik dozada aparılan müalicədən sonra TNF-in səviyyəsi. But if you don't prepare according to our procedure named sequential kinetic activation, the same low doses, picograms, are not effective. So we need the right volume, the right message, and the right preparation. And this is something which is quite secret in the industry. Beşinci isə eyni molekullardır, GUNA'da olan molekullardır, ancak başka yolla əldə edilmiş, başka teknoloji proseslə əldə edilmiş molekullardır. Yani gördüğünüz gibi onun belə bir təsiri yoxdur. Ona görə də sözün deyilmə tərzi və o sözün əldə edilmə mexanizmi. Look how effective are these medications. Onu da deməz. These are some pictures with immunofluorescence. İmmunofluorescent şəkillərdir. This is a gut crypt. Bu bağırsağın iç hissəsidir. Is the gut mucosa, okay? Yes, Gut mucosa, okay. So you can see, because of the storm of TNF alpha typical of Crohn's, all the junctional systems, tight junctions, gap junctions, occludins are destroyed. Burada TNF alfa hamısı bağırsaqda, onun selülik hissəsində toplandığı üçün bütün bu birləşmə mexanizmləri, hüceyrələrin hamısını birləşdirən mexanizmlər hamısı parçalanır. Yes. Yeah. And this is after treatment with GUNA anti-interleukin 1 and GUNA interleukin 10. So we restore completely the integrity of the gut mucosa. GUNA müalicəsindən sonra bağırsağın selülik hissəsinin vəziyyəti. Alright? Okay, good. So now, how to use these medications? And today we focus on inflammatory diseases. Bu dərmanları necə istifadə etmək lazımdır və bugünkü mövzumuz iltihabi xəstəliklərdir. We have the evidence of their effectiveness, and this is the rule as clinicians to follow. Bu sübut olunmuş mexanizmlərdir və sizin üçün, klinik həkimlər üçün bu, belə deyək, protokol, təlimatdır. Diseases can be considered as expression of changed concentrations of signaling molecules. Uzun sözün qısası, xəstəlik nədir? Siqnal molekulların konsentrasiyasının dəyişməsinin nəticəsidir. Let's go to see what to do in acute
chronic and autoimmune inflammatory diseases. Xroniki və autoimmun iltihabi xəstəliklər zamanı nə etmək lazımdır? In healthy conditions, all the T subsets and related cytokines are balanced. Sağlam bədəndə bütün T kompleks və onunla əlaqəli sitokinlər müəyyən bir tarazlı səviyyədədir. For instance, Th1 and Th17 as well as Th2 and Treg. Məsələn, bu hüceyrələr If you have these cells in homeostatic balance, they produce the right physiological concentration of some cytokines such as interleukin-1, 6, TNF-alpha, interleukin-17. əgər onlar fizioloji səviyyədədirsə, onlar tərəfindən əmələ gətirilən və ifraz olunan maddələr də, siqnal hüceyrələri də müvafiq olaraq fizioloji konsentrasiyada olacaq. They are, you remember, neither good nor bad. It depends by the concentration. At this physiological concentration, they are super good. They immunostimulate your body. Bu maddələrin heç birinin yaxşısı ya pisi yoxdur. Onlar lazımi səviyyədə olanda çox gözəl öz işlərini görürlər, bədəni stimullaşdırırlar və bədən sağlam şəkildə öz fəaliyyətini göstərir. But if any inflammatory trigger attack the immune system, the same cytokines now are overexpressed. And being overexpressed, they lead acute, chronic inflammatory processes. Müəyyən amillər var ki, onlar iltihabi prosesinin başlanmasına səbəb olur, tətiklərdir. Bunun nəticəsində həmən bu hüceyrələrin fizioloji səviyyəsi pozulur, onlar başlayırlar artıq səviyyədə həmən interleukinləri ifraz etməyə, nəticə xronik deməli iltihabi proses, autoimmun proseslər baş verir. So, how to counteract this overexpression of cytokines that now are pro-inflammatory cytokines? Normal fəaliyyəti təmin edən sitokinlər artıq iltihaba səbəb olan sitokinlərə çevrilir. İndi bu halda biz nə etməliyik? According to the concept of cross-regulation from Pucabettelli, we can use opposing cytokines in order to down-regulate those red cytokines which were overexpressed in different moments of the inflammatory process. Bettelli'ye görə hər bir həcmi artmış və iltihaba səbəb olan sitokinə qarşı ona əks təsir göstərən başqa bir sitokin mövcuddur. Və o əks təsir göstərən sitokinlə biz birincinin təsirini zəiflədə bilərik. In other terms, we use antagonistic cytokines according to the negative feedback process that you know, for instance, for hormones. Hormonlarda da belə negativ cavab vermə, negativ reaksiya sistemi var. Ona görə də hər bir sitokinin öz antagonisti mövcuddur. And we have thousands really of evidence about that, including some of our important researches. Bizim öz tədqiqatlarımızla yanaşı minlərlə bunu sübut edən sənəd mövcuddur. If you want to take a picture, you have to take a picture of this slide. Şəklini çəkmək istəyirsinizsə buyurun bu slaydı. Because for each cytokine, he's written the opposite cytokine, able to reconduct the concentration into the homeostatic level. Hər bir sitokindən təsirinə əks göstərən bir maddə var ki, həmən o maddə ilkin sitokinin fizioloji səviyyəyə, təsirini fizioloji səviyyəyə indirir. Now, we see mainly three GUNA medications
to be used in different moment of the inflammatory process. This is the real precision medicine. Bunları tətbiq eləmək azdır. GUNA sistemində 3 dərman var ki, onlar vaxtında tətbiq olunmalıdır. Yəni, hərəsi iltihabı prosesin müvafiq mərhələsində tətbiq edilməlidir ki, buna da dəqiq təbabət deyilir. And this is really beautiful because you will be in the position to use the right medication in the right moment. Till now, if you don't know this medication, you use NSAIDs, corticosteroids, from T0 of inflammation to T12 months of inflammation. It's aspecific. No, now we will see something very precise. Hazırda biz ne edirik? İltihabın, kronik iltihabın ilk ili zamanı, bu iltihabdır, gel-steroidlerden döşüyürük. Bu qeyri-spesifik bir yanaşmadır. Biz ise indi konkret, spesifik mərhələlərə görə nəyi necə tətbiq eləmək lazımdır, o barədə danışırıq. Okay, good. First, in physiological conditions, now you are expert, we have the immunostimulating cytokines inside of the range. Artıq hamımız bilirik, bugün eşitdik, hamımız iltihab üzrə mütəxəssislik. Biz bilirik ki, konkret sitokinlər bədəndə fəaliyyət göstərir və onların deməli müəyyən bir fizioloji səviyyəsi var. We can just have a little change during the first phases of the inflammation. İltihabın ilk mərhələsində bir balaca sirkələnmə baş verir. This is the chronobiology in the intervention of cytokines during the inflammatory process. İltihabi proseslərdə sitokinlərin təsirinin xronologiyasıdır. T0, for instance, a trauma. Travmanın alınma anı T0. It's interleukin-1 beta, the trigger of inflammation. Burada əsas iltihab triggeri interleukin 1 betadır. Half-life is very short. After 24-48 hours, no more interleukin-1 beta. Onun həyat uzunluğu 48 saat maksimum. 48 saatdan sonra interleukin 1 beta artıq yoxdur. So I can say that interleukin-1 beta is the marker of acute inflammation. Başqa sözlə, qanın müayinəsini edirik. Interleukin 1 beta tapırıqsa, biz kəskin iltihabdan danışırıq. Bu kəskin iltihabın markeridir. After interleukin-1 beta, interleukin-6 goes up and it is involved in the maintenance of inflammation. Daha sonraki mərhələdə yüksək səviyyə çıxır interleukin 6. Yəni o iltihab prosesinin aktivliyini saxlamaq üçündür. Physiologically, after 72-96 hours, interleukin-6 goes down. Fizyoloji səviyyədə, vəziyyətdə 3-4 gündən sonra interleukin 6'nın səviyyəsi aşağı düşür. Unless you have a persistent trigger of inflammation. O şərtdə ki, iltihabı tətikləyən proses davamlı olmasın, səbəb davam eləməsin. So, really, we are doing something very, very sophisticated. Yəni, burada incə iş gedir, mürəkkəb proseslərdir, incə işdən söhbət. There is a sort of clock of inflammation. Yəni, iltihabın öz saatı var. T0, the onset, interleukin-1 beta. T0, yəni travmanın alınma anı, ondan sonra birinci gəlir interleukin 1 beta. Then, interleukin-6. Ondan sonra işə qoşulur interleukin 6. And then, some substances decide to slow down the process. And they are interleukin-10 and TGF-beta. Ondan sonra bəzi maddələr hesab edilər ki, bəsdir, iltihabı saxlamaq lazımdır. O da interleukin 10 və TGF-betadır. Why it's so important to know these molecules? Because you are going to know the 3
medications to be used according to the inflammatory clock. Başqa sözlə, bunlar bizim nəyimizə lazımdır? Söhbət ondan gedir ki, iltihabın saatına görə biz müvafiq 3 dərmanı istifadə edəcəyik. For all the immunologists, in terms of cellular mediators, in this phase, M1 macrophages. In this phase, M2 macrophages. Two different phenotypes, but they change completely their action. İmmunoloqlar üçün maraqlı məsələdir. 0 nöqtədən qırmızı sahədə makrofaglar 1-dir, daha sonra 2 gedir. Fərqli şeylərdir, ancaq onlar tam bir-birindən əvəz olunur. So take note Bir-birini əvəz edir. of the medications to be used. Hansı dərmanları hansı mərhələdə istifadə etməliyik? Bunu qeyd edin. During acute phase, Kəskin mərhələdə 2-3 days from the onset, 0 alınan 2-3 gün ərzində GUNA anti-interleukin-1. GUNA anti-interleukin 1. When we are managing an already subacute or chronic inflammatory process, GUNA interleukin-10 Subkəskin və ya xroniki mərhələyə keçəndə GUNA interleukin 10 gedir. And when we want to induce the repair, remodeling and healthy condition, TGF-beta, GUNA TGF-beta, and if you like to inject, MD tissue, which is collagen. Daha sonra biz bərpanı əldə etmək istəyiriksə, remodelləşmə və bərpa bizə lazımdırsa, GUNA TGF-beta və MD tissue, yəni kollagen. In this way, you will be acting surgically Burada in respect of biology on the inflammation process. bu halda biz iltihabi prosesin biyologiyasına uyğun olaraq cərrahi bir iş aparırıq. So, if you like the view of the immune system as a balance, this is what happened in inflammation. Interleukin-1 during the first phases, interleukin-6 during the chronic phases, TNF-alpha and interleukin-17 in autoimmune diseases, they are overexpressed. Başqa sözlə, tərəzinin deməli, qolları dəyişir iltihab zamanı. İlk mərhələdə kəskin halda interleukin 1 artır, xroniki halda interleukin 6 artır. Əgər TNF-alfa və interleukin 17 varsa, bu artıq autoimmun vəziyyətdir. Bunların səviyyəsi yüksək olur. How to recover, look the slide, how to recover the balance. Tarazlığı necə bərpa edirik? Bura baxın. Anti-interleukin-1 to counteract interleukin-1. Interleukin-10, GUNA interleukin-10 to counteract interleukin-6. Interleukin-4 in all the autoimmune diseases to counteract the most important cytokine marker of autoimmunity, which is interleukin-17. Anti-interleukin 1 kəskin mərhələdə interleukin 1-ə əks təsir göstərəcəkdir. Interleukin 10 xroniki vəziyyətdə interleukin 6-ya əks təsir göstərəcəkdir. İstənilən autoimmun prosesdə interleukin 17-yə qarşı təsir göstərən interleukin 4-dür. I mean, it's not more time to think of NSAIDs from the beginning to the end. It's an old approach. This is the modern approach. Artıq gördüyünüz kimi 0 nöqtədən müalicəyə qədər kortikosteroidlərin yeri yoxdur. Yəni kortikosteroidlər bu kökdən yanaşmalıdır. Now we see also the protocols. For instance, in acute inflammation. Protokollara da bu artıq düşür. Məsələn, kəskin iltihab zamanı. You remember in acute inflammation, the guilty guy is interleukin-1 beta. Kəskin mərhələdə günahkar kimdir? İnterleukin 1 beta. You can stop it with a monoclonal antibody, anakinra, infliximab, rinolazumab, whatever you want. Yes, with side effects. Monoklonal anticismlə onlara məxsus
yanaşı təsirlərlə bunu bloklaşdıra bilərsiniz və ya or with a low dose monoclonal antibody. və ya aşağı kiçik dozalı monoklonal anticismlə bu məsələni bağlamaq olar. GUNA anti-interleukin 1. GUNA anti-interleukin. You don't need high concentration. Why? This is very recent. Yüksək dozalara ehtiyac yoxdur. Nədən? For the Artıq treatment, bu müasir üsulda sübut olunur. for the treatment of nociceptive pain, just think that to induce the stimulation of the peripheral sensorial fiber, it's sufficient a quantity of interleukin 1 beta of attomoles. Attomoles is 10 to the minus 18. So, does it make sense to use a very high concentration of a monoclonal antibody? It's sufficient a low dose of a monoclonal antibody, plus no side effects. Bu hissiyat bozulduğuna görə əmələ gələn ağrını bağlamaq üçün yarım kilo kortikosteroida ehtiyac yoxdur. Yəni xırda dozada, yəni 10-18 dərəcədə səviyyədə anti-interleukin 1-in tətbiq edilməsi və yanaşı təsirin heç bir olmaması şərti ilə tam yetərlidir. So, when you think to treat in a biological way, especially two signs of inflammation, pain and fever, pain nociceptive, not neurogenic, nociceptive pain, think to block interleukin 1. To do that, GUNA anti-interleukin 1. Əsas, xüsusilə kəskin iltihabın iki əlaməti var, hərarətlə ağrıdır. Ağrı da burada neuroloji xarakter daşımır. Bunların ikisini də söndürmək üçün, aradan qaldırmaq üçün anti-interleukin 1 yetərlidir. Look, that interleukin 1 is the big boss of inflammation. Anti-interleukin 1 iltihabın rəisidir. It leads the COX-2, PG2, PGD2, nitric oxide. Aşağıdakı maddələr o aktivləşdirir. So, once you will be down-regulating interleukin 1 beta, GUNA anti-interleukin 1, you will be acting on 3 signaling pathways typical of inflammation. Yəni, GUNA anti-interleukin 1 təyin etməklə siz interleukin 1-in səviyyəsini azaldaraq digər kəskin iltihabda mühüm rol oynayan 3 mexanizmi də dayandırmış olursunuz. These are the directions that we recommend for GUNA anti-interleukin 1. İstifadə qaydasını ki biz tövsiyə edirik budur. It's in the morning and the afternoon? Yes, normally. Not in the evening, it's afternoon. Afternoon, it depends, doesn't matter. So, normally, when it... Yes, I finish this, and then we pass. Okay. 20 drops. Paslesiz olmaz. Var. Don't you want to know the direction? Çünkü tornozlanma yeri. Okay, 20 drops twice a day, but 20 damcı gündə 2 dəfə. even more important is in acute, where we suggest 10 drops every 30 minutes until acute symptomatology disappears. Kəskin mərhələdə biz hər yarım saatdan bir 10 damcı tövsiyə edirik ki, ta kəskin iltihab əlamətləri keçənə qədər. Okay. And now we stop for the break, but just look from research. This is the effectiveness of GUNA anti-interleukin 1 in chronic gout.
Kronik Doctor, padagrada, you know that when you yes, have yes, your yes. Kroniki padagrada anti-interleukin 1'in efektivliğine həsr olmuş bir məqalədir. These patients were under treatment with allopurinol and colchicine. Bu xəstələr allopurinol və colchicin alırdı. But their pain, measured with the VAS, was till 8, I think it's written there. Sorry, 6. VAS şkalasına göre onların ağrıları 6 idi. This is the moment where they inserted GUNA anti-interleukin 1, 20 drops twice a day. And you can see the trend of the VAS for pain reducing really very significantly. Bu diagramda ağrının azalması gösterilir. Deməli bu pik nöqtədə, ağrının pik nöqtəsində GUNA anti-interleukin 1 tətbiq olundu və müəyyən bir müddətdən sonra, 3-4 aydan sonra ağrının səviyyəsi görürsünüz nə qədər aşağı düşmüşdür. So please write in your mind, acute inflammation, solution, GUNA anti-interleukin 1. Yadınızda saxlayırıq, kəskin iltihab, çıxış yolu GUNA anti-interleukin 1. This is the possibility to substitute, for instance, paracetamol, acetaminophen. Məsələn, paracetamolu biz bununla əvəz edə bilərik. Okay, now we have a coffee break and then we will see what to do on the other side of the sky, which is the chronic inflammation. Fasilədən sonra kronik iltihab barəsində danışacağıq. Ben şeye odaklanmıştım. We continue our journey into the inflammation management in a very modern, effective, precise way. Müasir, effektiv və dəqiq şəkildə iltihaba qarşı mübarizə aparmaq yolumuzu, mübarizənin aparılması yolunda davam edirik. So, now to see if you are with me. Əmin olmaq istəyirəm ki, siz hər də məni dinləyirsiniz. I have a question for you. Sual vermək istəyirəm sizə. If you have a patient with pain, fever, all the signs of inflammation, and the onset of this condition is 24 hours ago, which is the medication in terms of low-dose pharmacology you think of? Xəstə gəlib sizin yanınıza, dünəndən ağrısı var, hərarəti var. Kiçikdozalı hansı dərman vasitəsindən verərsiniz ona? GUNA anti-interleukin 1. Is it okay to provide the medication in the first couple of hours very frequently, like 10 drops every 30 minutes? 30 dəqiqədən bir. Nə? 10 drops. 20 damcıdan Vermiyorlar. 30 dəqiqə kəskin. Yəni, indicə yıxılır, yarım saatdan sonra yanınıza gəlib ki, ömrəm. Kəskin fazlasında 30 dəqiqədən bir. Okay, good. It's very important. 30 dəqiqədən bir. It's very important to modulate the administration according to the moment. Okay? Good. Dərmanı və onun istifadəsini zamana görə təyin eləmək çox vacibdir. I have to tell you that honestly, referring to conventional anti-inflammatory pharmacology, for the management of the acute inflammation, we have very good medications, NSAIDs, corticosteroids, salicylates, biological, biosimilar. Sözün açığı, ənənəvi təbabətdə kəskin iltihaba qarşı çox gözəl dərmanlar var. Qeyri-steroid iltihab əleyhinə vasitələrdir, kortikosteroidlərdir, salisilatlardır və s. The problem is that the abuse or misuse
is accompanied with adverse side effects sometimes. Problem ondadır ki, bu dərmanların yanaşı təsirləri olur. Okay. But another question for you. Do you know an anti-inflammatory medication precisely designed for treatment of chronic inflammation? Siz inanırsınız ki, bəzi dərmanlar var ki, onlar sırf kronik iltihaba qarşıdır. No, no. We dramatically use chronically medications which have been designed for the acute inflammation. Hazırda kəskin iltihabi proses üçün nəzərdə tutulmuş dərman vasitələrini biz uzun müddət istifadə etməklə fikirləşirik ki, bu kronik iltihaba qarşı təsir edən bir yanaşmadır. So it really makes sense to stay here in this room today because we are going to see what to do for the management of chronic inflammation, and this is the real big problem in medicine. Kronik iltihab böyük problem olduğu üçün bugün mənim söhbətimin axırına qədər burada oturacağımızın bəhrəsini siz daha sonra başa düşəcəksiniz ki, həqiqətən də bura gəlməyə bugün dəyərdir. For instance, the most part of patients, at least in our country, are elderly, chronic, polytreated, with comorbidities. Bizim ölkədə məsələn çoxlu sayda yaşlı, yanaşı gedən xəstəliklər, xroniki iltihab vəziyyətində və kimin yanına getməmiş böyle, ağlınıza kim gəlir, hamının yanında müalicəsini almış insanlar. I'm deeply convinced that all these comorbidities have a common, in French, fil rouge, the chronic inflammation. Mən ürəkdən inanıram ki, bütün bu yanaşı xəstəliklər ki, bu insanlarda var, bir insanda 4-5 xəstəlik ortaya çıxır, onların hamısının bir kökü var. O da xronik iltihabdır. It's not only myself saying this. This is the cover of Time, speaking about chronic inflammation, the secret killer. Tək bunu mən fikirləşmirəm, tək mən bunu fikirləşmirəm. Time jurnalının ilk səhifəsində, hətta belə deyək, lap qabağında belə yazılıbdır ki, bu gizli qatildir, iltihab. And here is written which is the link between inflammation and heart attack, cancer, Alzheimer's, but I can say autism, autoimmune diseases, so on. It's always chronic inflammation. So, if we have a new possibilities, we are going to see this possibility, will be great to have spent an afternoon all together today. Yəni, burada yazılıbdır ki, xroniki iltihab infarktdır, xərçəngdir, Alzheimer'dir, mən də əlavə edərdim ki, autoimmun xəstəliklərdir, autizmdir, bunlarla nəticələn bir prosesdir. Ona görə də bugün biz bu məsələni bu axşam müzakirə edəcəyik. I already told you that we are under inflammatory attacks. The pollution, negative emotions, viruses and bacteria. Virusdur, bakteriyadır, ətraf mühitin çirklənməsidir, mənfi emosiyalardır. Bunlar hamısı iltihaba səbəb olan amillər. And whatever clinical specialty you have, you are involved in this problem because all the organ systems are involved in inflammatory processes, from the cardiovascular system to the central nervous system to the musculoskeletal systems, all of them. İxtisasınızdan asılı olmayaraq siz bu iltihabla qarşılaşırsınız. Çünki istənilən orqanda iltihab var. Əzələ olsun, ürək olsun, nə istəyirsiniz olsun, orada iltihab var. Furthermore, this is a very important concept. It's a beautiful paper from New England Journal of Medicine. New England Journal of Medicine'dən çıxan bir gözəl bir məqalədir. They say that a focus of chronic inflammation somewhere in the body, for instance in my knee, it's not a problem of the orthopedician, will be the problem of cardiologist, neurologist, a pathologist. Why?
because from the locus of inflammation, we observe the spreading of the cytokine mediator, interleukin-6. So you have a focus of inflammation, it will be a systemic problem. Yəni, əvvəllər deyiblər ki, revmatoid artritlə ya revmatolog məşğul olmalıdır, ya da ki, ortoped məşğul olmalıdır. Bu konsepsiya artıq gedir, unudulur. Nədən? Çünki artıq məlumdur ki, xəstəlik, məsələn, revmatoid artritdən danışırıqsa, onun üzə çıxdığı yer, tutaq ki, dizdir. O demək deyil ki, proses oradadır, orada cəmlənir, orada baş verir. Xeyr, məlumdur ki, artıq o mənbə olaraq sitokinləri yaradır və oradan sitokinlər bütün bədənə yayılır, ürəyə, qaraciyərə və s. Ona görə də bu xəstəliklə məşğul olan mütəxəssislər ortopedlərdir, revmatologlardır, kardiologlardır, nevropatologlardır və s. Yəni hamı. This is the beauty of system medicine approach. Sistem təbabəti ya da ki, sistemli təbabət yanaşmasının gözəl tərəfi budur. If inflammation is the secret killer, who is the martyr? İltihab gizli qatildirsə də kimi qətl edir? That guy, interleukin-6. Bunlardır. One time I was young and beautiful. Vaxtıyla inanmazsız, amma mən gənc və yaraşıqlı bir oğlanım. I'm not more because of this guy. Getdi də buna görə. Do you want to stay young and beautiful as you are? Take under control interleukin-6. İndiki kimi gənc və yaraşıqlı və gözəl olmaq istəyirsinizsə, interleukin 6 ilə dil tapmalısınız. When you will be elderly, do you want to avoid the comorbidities? Take under control interleukin-6. Yaşlanmışsınızsa, artıq sizi yaraşıqlıq maraqlandırmırsa, dərdiniz yanaşı gedən xəstəliklərdirsə də, yenə də bununla dil tanıyın. I could stay hours making these examples. Bu misalları mən saatlarla çəkə bilərəm. For instance, look the correlation between aging and interleukin-6. Yaşlanma ilə interleukin 6 arasında əlaqə. This is the study from one of the most important Italian immunologists, Professor Franceschi, University of Bologna, who invented the term inflammaging. Inflammaging. İnflayaşlanma belə təxmini termini icad edən Franceschi, deməli, Bologna Universitetinin immunologu da, ən məşhur immunologlardan biridir. Məsələn, onun apardığı tədqiqata bir baxın. If you are healthy, until 50 years of age, your interleukin-6 will be absolutely low. 50 yaşına qədər vəziyyət yaxşıdır. İnterleukin 6 aşağı səviyyədədir. After 50, even though you are healthy, interleukin-6 starts increasing its concentration until it is not possible life. Inflammation. Sağlam olsaz da belə 50-dən sonra vəziyyət dəyişir. İnterleukin 6-nın səviyyəsi artır ta o ana qədər ki, onun konsentrasiyası həyatla uyğun gəlir. So what do? You take 500 milligrams of NSAIDs every day, all life long? You can't. The only possibility to take under control this process with a long-term therapy, 100% safe by clinical point of view, is low-dose pharmacology, and especially a medication we are going to see. Ona görə də, belə deyək, ömrünü uzatmaq istəyirsənsə, nə eləmək lazımdır? Ömrünün axırına kimi gündə 100 milliqramlarla qeyri-steroid vasitələrdən istifadə edə bilməzsən. Bir gün o da səni qıracaq. Ona görə də ən yaxşısı aşağı dozalı dərman vasitələrdir ki, uzun müddət onları istifadə edə bilməsin. Furthermore, interleukin-6 is equal to fibrosis. İnterleukin 6 yaşlanmayla yanaşı eyni zamanda fibroz deməkdir. 5 years ago we were in the pandemic, you remember? 5 yıl bundan əvvəl pandemiya vardı, yadınızda. Which was the dramatically
up-regulated interleukin during phase 3 of active COVID-19? Aktiv COVID zamanı ən yüksək səviyyədə olan interleukin hansıydı? 6, you remember. And which was the consequence? Lung fibrosis, kidney fibrosis. So, Daxili orqanların fibrozunu gətirən bir vəziyyət idi. so this is something else we have to consider. This is just an example. Sadəcə bir misal. And since I would like to keep on giving classes, even when I will be 70, I need to keep my brain in a good condition. Otherwise, 70 yaşında dərs demək istəyirəmsə, mənim başım, beynim, yəni bu vəziyyətdə olmalı. Əks halda, look at the histology of a brain in the case of neurodegenerative, low-grade chronic inflammation-based etiopathogenesis. aşağı dərəcəli xroniki iltihab prosesi səbəbindən beyində baş verən degenerativ prosesin nəticəsi budur. It's also interesting to know that low-grade chronic inflammation is involved in the telomere shortening. Eyni zamanda xroniki aşağı dərəcəli iltihab telomerlərin qısalmasına gətirir. And also in that terrible phenomenon named epithelial mesenchymal transition, which is related to cancer. Və epitelial mezenkhymal keçid deyilən bir ağır bir prosesdir. O da xərçəngə bənzər bir şeydir. No, I don't know, it's not synchronized. Is it? No. Just a second. Go first. Go first. First. Go on. Yox, axı getdi çox. I don't know. They changed it, but it's not correct. Hold on a second. Okay, that's not a problem. That's not a problem. I can tell you. So I go to the flip chart. Gedir öz-özünə deyirsən. Ya, So ilkin slaytlar başqa idi, bəzilərini çıxartdıq. Azərbaycan və İngilis dilində fərqli slaytlar çıxarıldı. So interleukin 6 is the marker. What is, according to the cross-regulation mechanism postulated by Cook and Bettelli, two big scientists, to stop interleukin 6, the interleukin that Mother Nature gave us is interleukin 10. Bu prosesin, bu yanaşmanın bahanələri, onlar deyirlər ki, interleukinin qarşısını almaq üçün təbiət bizə interleukin 10'u verir. Okay, I have just to see in your slides. Go on, please. Go. Okay, let's see some go up. Excuse me, but it's okay. This. Let's see some evidence of efficacy from research. Tədqiqatla sübut olmuş effektivliyə gəlin baxaq. These are patients with early stage osteoarthritis. Erkən mərhələ osteoartrit xəstəsindən danışırıq. Erosive hand osteoarthritis with Aberdeen node, and knee osteoarthritis. Aberdeen düyünləri və diz osteoartriti ilə olan xəstələr. This is a pilot study from the head of the Department of Rheumatology in Florence University. Florence Üniversitəsində revmatologiya kafedrasının müdürünün apardığı bir tədqiqat. And just speaking in terms of VAS for pain, you can see that the combination, so take a note if you have a patient with osteoarthritis, the combination of GUNA anti-EL1 plus GUNA interleukin 10 provoke this very good reduction
in 12 weeks and 24 weeks for what it concern the pain. Ağrını 12 və 24 həftə ərzində çox gözəl götürən kombinasiyadır. So, okay, this is, I just see in Azerbaijan language, this is the protocol that I can suggest you. It's, no, stay. Wait, No. now you can switch. But no, okay, I will just work on that. Okay, so take a picture of this. Also consider that interleukin 10 Çekebilirsiniz. that not only control the chronic inflammation but also has a trophic function on cartilage. So this is really, by an oral therapy point of view, one of the best possible treatment. Yani interleukin 10 o tek iltihap əleyhinə qarşı yox, eyni zamanda Dağın trofik funksiyasını yaxşılaşdırır. Okay. Now, another field of application. I think that you have patients with fibromyalgia. fibromiyalgiyalı xəstələrimiz var yəni. Unfortunately, a lot. And this pathology is increasing in terms of prevalence. Və tədricən də böyle xəstələrin sayı artır, təəssüflər olsun. You can see which are the outcomes. I don't understand what is it's pain. Yes. Okay, pain, depression, fatigue, sleep disorders. Yes. Okay, all of these typical fibromyalgia patients' outcomes are due to interleukin 6. Səbəbkar yanı da bu. Bütün bunların səbəbkarı. Now the community is absolutely convinced that the original problem is a perivasal inflammation in specific area of the brain. Artıq hamı düşünür ki, bunun səbəbi beyində müəyyən sahələrdə perivazal iltihabdır. And very possibly these are the positions, mines of interleukin 6 and VEGF, vasal endothelial growth factor. Two very powerful pro-inflammatory cytokines. Burada təsir edən iki sitokindir, çox güclü. Həm interleukin 6'dır, hem de VEGF o. VEGF. VEGF. Okay, it's not written. Okay. Okay. So you already know what to do to manage the original inflammatory problem, right? Yes. Artıq səbəbkar iltihab prosesini necə müalicə etmək lazımdır, onu eşitdik. GUNA anti-interleukin 1 to counteract the overexpression of interleukin 1 and interleukin 10 to counteract the overexpression of interleukin 6, which is the big boss in fibromyalgia. Interleukin 6 fibromiyalgiyada aparıcı rol oynuyor. Ona göre de kısa onların təsirini azaltmaq üçün bunları istifadə etmək lazımdır. And just think that until 10-15 years ago, sometimes patients, especially women with fibromyalgia, were considered hysteric. No, they just are inflamed. Və xüsusilə qadınlarda çox geniş yayıldığı üçün 10-15 il bundan əvvəl fibromiyalgiyası olan qadınlara histerikalar deyirlər. Amma bu histerika değildi. Okay, but we think in a systemic way, so it's not only inflammation involved in fibromyalgia. Ancaq biz sistemli düşünməliyik. Biz başa düşməliyik ki, fibromiyalgiyada tək iltihab öz sözlü deyil. In this slide, I want just to stress the concept that sometimes when the patient is in treatment, okay, with anti-interleukin 1 and interleukin 10. Yəni bunu nəzərə alırıq ki, xəstə artıq anti-interleukin 1 və interleukin 10'u təyin eləmişik və müalicə gedir. Sometimes, periodically, she can have a flare of inflammation with pain symptomatology. Hərdən görürsən ki, vaxtaşırı bu qadınlarda iltihab da ağrılarda baş qaldırır.
That's the moment to use GUNA anti-interleukin-1 10 drops every 30 minutes for 2-3 years to manage the acute pain symptomatology. Kəskin ağrıya qarşı 10 damcı hər 30 dəqiqədən bir GUNA anti-interleukin 1. One. Okay. And another big problem in fibromyalgia, which is very possibly consequence of inflammation, is sleep disorder. Eyni zamanda fibromiyalgiyada tez-tez baş verən və böyük ehtimal iltihapdan qaynaqlanan yuxu pozğunluğudur. Persistent condition of neuroinflammation inhibit the production of the most important neurotrophin we have, BDNF. Davamlı xroniki iltihap özü sinir sisteminə müsbət təsir edən bir maddənin bədəndə əmələ gəlməsinin qarşısını alır. O da BDNF-dir. BDNF means brain-derived neurotrophic factor. Beyin mənşəli neurotropik amil. Here in Azerbaijan, the company is in the process to register, and I think that in a very short time it will be available here in Azerbaijan. O dərman vasitəsinin Azərbaycanda qeydiyyatı hazırda aparılır və yəqin ki, yaxın bir zamanda artıq ölkədə olacaqdır. So, inflammation, less production of BDNF, cognitive impairment and sleep disorder. They are typical of chronic patient with fibromyalgia. Xronik fibromiyalgiyası olan xəstələrdə tipik olan kognitiv pozulluqlar və yuxu pozulması məhz elə bu proseslə əlaqəlidir. So, this is a very good possible protocol according to a systemic view for fibromyalgia patients. Fibromiyalgiya xəstəlikləri üçün yaxşı bir protokol. You can see that, as always, I had GUNA matrix, because if you keep plastic, the extracellular matrix, everything will work better. Yenə də SM'ə təsirdir. Çünki GUNA matrix istifadə olunur. Çünki ekstraselülər matrix yaxşı vəziyyətdə olsa, istənilən müalicə daha effektiv keçəcəkdir. Good. Then, let's go to learn which are the medications available in this country for a sophisticated way to manage inflammation. İltihabın müalicəsi mürəkkəb bir prosesdir. Hal-hazırda ölkədə olan vasitələrlə bunu necə aparmaq olar? When the cell phone rings, it is a trigger of inflammation, you know. Telefonun zəng çalması iltihabın başlanması deməkdir. So now we have to discover who is the murderer. Onda siz bizim toylarda olmalısınız. İndi o bizim gizli katil kimdi onu tapmaq lazım. Əcəmilə toylarda olmalısınız. Anyway, please, let's learn also this other medication, which is named GUNA TGF-beta. TGF means transforming growth factor. TGF, bilirik bu nədir? Gəlib ölkədə bu var, onu necə istifadə edəcəyik? Is the growth factor involved in the phase of repair and remodeling. Bərpa və remodelləşmə mərhələsində iştirak edən faktordur. That's the last phase in the inflammation process. İltihab prosesinin son mərhələsidir. That's the phase that using, abusing or misusing diclofenac, we stop. Həmən mərhələdir ki, biz bu mərhələyə diklofenak sayəsində çata bilmirik. Some very good researches in this phenomenon have been performed by Hill. Hill tərəfindən çox yaxşı tədqiqatlar aparılmışdır bu sahədə. How TGF-beta can be used by clinicians when you want
to stimulate repair and remodeling. For instance, in a wound. Yaranın sağalmasını təşviq etmək üçün TCF necə istifadə oluna bilər? Yəni iltihabın sonlanması üçün. For instance, patients with bad long-standing ulcers. Məsələn, bu uzun müddətli xoralar olan xəstələr üçün çox vacibdir. Or maybe also diabetic ulcers. Və ya diabetik xoralarda. TGF-beta in low dose stimulate the deposition of collagens, type 1 and 3 in the wound. Aşağı dozada bu faktor yaraya birinci və üçüncü tip kollagenin toplanmasını təmin edir. So look how beautiful is the use of medications according to the chronobiology of the process. Prosesin xronobiyologiyasına uyğun müvafiq dərman vasitəsinin istifadə edilməsi nə dərəcədə gözəl nəticələr verir. Always we hear about precision medicine. This is precision medicine. Dəqiq təbabət sözlərini biz çox eşidirik. So, Əsl bu dəqiq təbabətdir. does make sense to use GUNA TGF-beta in the acute inflammatory process? Kəskin iltihab zamanı TGF-beta'nın istifadə edilməsinin mənası var. No. We need at the end of the process. Bu sonunda bizə lazımdır. Great. This is about directions. It's always the same. 20 drops twice a day. In this case, for a long time, 4, 5 consecutive months. Həmin 20 damcı, həmin gündə 2 dəfə, sadəcə daha uzun müddət, 4-6 ay. Great. So now we know to do during acute phase, chronic phase, to induce repair and remodeling. Kəskin mərhələdə necə özümüzü aparırıq bildik, xroniki iltihabla necə mübarizə aparırıq bildik, prosesi sonlandırmaq üçün, bərpa və remodelləşmək üçün nə etmək lazımdır, onu da bildik. What to do when you face a patient with autoimmune disease? Autoimmun xəstəliklərdə zamanında nə etmək lazımdır? I mean rheumatoid arthritis, Hashimoto's disease, ulcerative colitis, Crohn's disease. By an immunological point of view, even though some little differences, there is always a common condition. İmmunoloji baxımından baxmayaraq ki, bu fərqli xəstəliklərdir, onların hamısının oxşar xüsusiyyətləri var. And this common condition is the upregulation of one T subset, which is TH17. T'lərin bir qrupunun səviyyəsinin artmasıdır. Bu TH17'dir. In patients with autoimmune diseases, we normally observe the upregulation of interleukin, many, but the most important, interleukin 6. When they have the flare of pain, for instance, in rheumatoid arthritis, interleukin 1 is involved, but the two interleukins that we need to take under control are interleukin 17 and TNF-alpha. Bəli, bu prosesdə daimi biz nəyə fikir verməliyik? Bu TNF-alfadır və interleukin 17'dir. Yəni, əsas bizim hədəfimiz bunlardır. Baxmayaraq ki, özünüz bilirsiniz ki, bu xroniki autoimmun proseslərdə kəskinləşmə mərhələləri olur, ağrı artır və s. Onda interleukin 6 ilə 1 artır sadəcə. Amma əsas mübarizə hədəfimiz TNF-alfadır və interleukin 17. Sometimes we observe in some autoimmune diseases the continuous overexpression of interleukin 1 beta. Because I told you and I stress you, interleukin 1 beta acute. Yes,
But when there is an autoimmunity condition, even interleukin-1 beta is continuously produced. So, by a therapeutic point of view, is the typical case where you have to provide GUNA anti-interleukin-1 for a long time. Biz qeyd elədik ki, interleukin 1 iltihabın kəskin mərhələlərində artır. Ancaq autoimmun proseslərdə bəzilərində, hətta bir çoxunda interleukin beta davamlı olaraq yüksək səviyyədə olur. Ona görə də onların müalicəsində anti-interleukin 1-in uzun müddət verilməsi də tələb olunur. How to downregulate interleukin 17? The solution can be GUNA interleukin 4. İnterleukin 17'ye qarşı mübarizə GUNA interleukin 4'tür. Okay? Interleukin 4 is for interleukin 17, what interleukin 10 is for interleukin 6, just to have an idea. Okay? Yadımızda qaldı da 6'ya qarşı 10'dur, 17'ye qarşı da 4'tür. Okay. Since an autoimmune disease is not something that one day pop up, it's important to use interleukin 4, 20 drops twice a day for a long time, 4, 5, 6 consecutive months. Autoimmün xəstəliklər birdən-birə başlamadığı üçün bunlar tədricən güclənir. Ona görə də müalicəsi də ardıcıl olaraq 4-5-6 ay aparılmalıdır. This is a beautiful clinical trial, randomized controlled clinical trial about the use of 3 GUNA medications in patients with rheumatoid arthritis. 3 dərmanın rheumatoid artriti xəstələrdə təyin edilməsinin nəticələrini araşdıran bir tədqiqat. Okay, the study design was to divide, please pay attention now, to divide patients with rheumatoid arthritis in 2 groups after remission. Əsas məqsəd burada rheumatoid artriti xəstələrin remisiyadan sonra 2 qrupa bölünməyi. For the first time, 6 months, all the patients were treated with DMARDs. İlk dəfə, yəni başlanğıcda bütün xəstələr 6 ay ərzində DMARDs-la müalicə alırdı. Both biological DMARDs or conventional synthetic DMARDs such as methotrexate. Ya sintetik, ya bioloji maddələr. Once in remission, Remisiyaya gələndən sonra they were divided in 2 groups. 2 qrupa bölündü. One group continued with methotrexate. Birinə sintetik methotrexat davam edilirdi. One group was treated with GUNA anti-IL-1 plus GUNA interleukin 10 plus GUNA interleukin 4. Üçünün kombinasiyası da ikinci qrupa verilir. Is it a good treatment? Yaxşı müalicədir, baxırlar. By a theoretical point of view, definitively yes. Nəzər olaraq, hə. We control with interleukin 10 the chronic inflammatory terrain due to interleukin 6. İnterleukin 10 vasitəsilə biz xroniki iltihab fona nəzarət edirik, interleukin 6'nın yaratdığı fona. With GUNA interleukin 4, we keep under control the deep cause of autoimmunity, which is interleukin 17. İnterleukin 4-lə autoimmun prosesin səbəbkarını, interleukin 17'ni biz aradan qaldırırıq. With GUNA anti-interleukin 1, we take under control the inflammatory acute phases. İnterleukin, anti-interleukin 1 ilə bu kəskin mərhələləri biz soruşdururuq. Plus, in a study about Crohn's disease, the animal model that I showed you, O hema modeli, o Crohn xəstəliyi ki mən sizə göstərdim. we observed that the combination anti-interleukin 1 plus interleukin 10 work
has an anti-TNF alpha, so absolutely important in rheumatoid arthritis. Biz yadınızdadırsa da TNF alfanı kron xəstəliyində araşdırırdıq və orada tətbiq olunan müalicə anti-interleukin 1 ilə interleukin 10 idi. Yəni bunların ikisinin kombinasiyası 4-cü iltihab amili TNF alfaya təsir edir. The study was designed as a comparative study, not inferiority of the two treatments. And the patient took the 3 products, 20 drops once a day for 12 consecutive months. Burada müqayisəli tədqiqat aparılırdı. Heç bir müalicə üsuluna üstünlük verilmirdi və interleukin alan qrupa 12 ay ərzində 20 damcı gündə bir dəfə verilirdi. Honestly, we were really very surprised, even though our bias, for the result. Mən özüm bu məsələdə biraz qərəzli olmama baxmayaraq, nəticə bizim hamımızı təəccübləndirdi. 66% of the patients treated with GUNA kept low grade. LDA, low disease activity. They stood in remission. Methotrexate group 42. You want to translate? Yes, I want to translate. You are astonished. Yeah. I know, me too. Remisiya interleukin qrupunda 66,7%'ində oldu, o vəziyyətdə qaldılar. Metatrexat qrupunda isə 42%'da. Look, for rheumatologists, for instance, the primary outcome was DAS-28, Disease Activity Score. Əsas məqsəd DAS-28 idi. Yəni ki, xəstəliyin səviyyəsi balını ölçmək lazımdır. The blue column, GUNA treatment, red column, methotrexate. Qırmızı metatrexatdır, GUNA'larda göy rəngdədir. You can see that the median is lower for the GUNA treatment. Orta səviyyə görürsünüz ki, GUNA müalicəsində daha aşağıdır. I cannot say that it is more effective because the big standard deviation you are used to read clinical trial. But in absolute is more effective. By a statistical point of view, the two treatments are equal. Statistik baxanda bu statistik kənarlaşmalar çox böyük olduğuna görə bunlar çox bir-birinə yaxındır. Amma faktiki rəqəmlərdən götürsək, GUNA müalicəsi daha effektivdir. But for me, it's something huge because if you can avoid the treatment with methotrexate, you are avoiding some side effects that it's normal to observe in these long-term treatments. Mənim üçün bu böyük əhəmiyyət kəsb edildi. Nədən? Çünki bu dərmanlar metatrexat məsələn uzun müddət verilir. Uzun müddət verildiyinə görə də burada yanaşı təsirlər çox olur. Biz ondan qaça bilsək yaxşıdır. The secondary endpoints were CDI and I don't. Anyway, other two. You can read it on the screen if you want. Yes, it's better because. No, we are already. It's the same. No, okay, that's secondary. No, they skip a slide. Okay, this is the VAS for pain. This is the SF36 for quality life. Always blue GUNA, red methotrexate. Biri ağrı üçündür, obisi də həyat keyfiyyətidir. And as a laboratory test, erythrocyte sedimentation rate and PCR. You see that the blue column is always lower. So in absolute HAS-də buradadır və biz burada görürük ki, göy sütun, yəni interleukinlər həmişə obisindən daha aşağıdır. I want to be very realistic. If you have a patient
with rheumatoid arthritis in the first moment and you try to treat him with GUNA, you will have very little results. Uzun sözün qısası, rheumatoid artrit xəstədə başlayırsa və siz GUNA-larla onu müalicə eləməyə çalışacaqsınızsa, nəticələrimiz yaxşı olmayacaq. Because that patient completely lost his auto-regulation capability. He needs the DMARDs. Çünki bu adamda özünü tənzimləmə sistemi tam pozulubdur. Yəni bu adama bu DMARDlar, bu metatrexatlar, onlar mütləq lazımdır. Do you remember I told you using low doses is the same you are whispering cells? Yadınızdadırsa da kiçik dozaları vermək, o qulağa pıçıldamaq effektini verir. In the acute moment of rheumatoid arthritis, you cannot whisper, you have to punch the system. That's DMARDs punching them. Kəskin rheumatoid artritdə pıçıldamaqla iş getmir, burada konkret olaraq həyasızlıq eləmək lazımdır. But all life, Metatrexat vasitəsilə, but all life, DMARDlarla. all life long, sometimes, according to this paper, you can keep low disease activity with the combination of the 3 low-dose medications. Ancaq bunların uzun müddətli müalicəsi gedəcəkdir. Ömürləri boyu arada bu üçlü kombinasiya ilə xəstəliyin səviyyəsini aşağı salmaq mümkün olur. And, okay, this is the protocol, once again, if you are interested on that. Protokollarda istəyirsə şəklini çəkə bilərsiniz. But all these slides are available if you need them. Slaytlar olsun da sizə verəcəyəm. We also published for the treatment of autoimmune diseases for psoriasis vulgaris. Psoriazla da bağlı bizim məqalələrimiz var. And also for vitiligo. Vitiligo. So, to wrap up, just to see if today was profitable for you. Yekunlaşdıraq, yəni ki, bugünün sizə xeyirli olub-olmamasını müəyyən edək. Can I involve you in this little questionnaire? Sizi bir balaca sakitləşsəniz, bir sorğuya cəlb eləmək istəyirəm. If I tell you interleukin-1, do you think acute or chronic? İnternetiniz bir desəm, bu kəskin ya kronikdir? Great. Good. If I say interleukin-6, acute or chronic? If I tell you TNF-alpha and interleukin-17? Good. Which kind of solutions by a therapeutic point of view can we think of? If we need to downregulate interleukin-1? Okay, you are already great. So, if you need to downregulate interleukin-6, interleukin-10. If you want to downregulate TNF-alpha, the combination anti-interleukin-1 plus interleukin-10. If you are facing an autoimmunity, interleukin-4 to take under control the killer of autoimmunity, which is interleukin-17. I don't need you more. They understand perfectly. No. Thank you. We have some questions. Sure. If you resist, I have 10-15 minutes to speak about my last crush meaning I fall in love, which is brain-derived neurotrophic factor. İtirazınız yoxdursa da son 15 dəqiqəmizi biz daha çox son məhəbbətimə nəsl edəyək. Don't you resist? This is Son something. dövrdə yaşadığım aşk məcarası. But we can be very synthetic, okay? But I feel
Heyecanlanmayın, BDNF'den söhbət gedir. I feel the duty to share with you this information because I think it will be one of the medication in the world more used, unfortunately, in the future. Belə deyək, ürəyimdən gəldi, sizinlə bunun barədə məlumatla paylaşım. Çünki əfsuslar olsun ki, gələcəkdə bu da getdikcə istifadəsi artmaqda olacaq dərmanlardan biri olacaqdır. The word you have to connect to brain-derived neurotrophic factor is neuroplasticity. Artıq sinir sistemi ilə də bağlı neuroplastiklik terminindən biz yenə də istifadə etməli olacaq. I have the bad news that day after day you lose neuroplasticity. Getdikcə hamımız istəsək də neuroplastikliyimizi itiririk. And the consequences are all of this you can see. Nəticələr də bunlar. There is no reason I mention, you can read them. Ekranda yazılır. From cognitive and memory decline to tinnitus, for instance. Tinnitə qədər. But also autism spectrum disorders, ADHD, hot flashes during menopause. Menopauza zamanı bu istilik gəlir, o autizm, ADHD, and so on, a lot really. Why? Because all of them are connected by the problem of neuroinflammation. Neyroiltihabdan qaynaqlanan proseslərdir hamısı. I consider BDNF not only a growth factor, a neurotrophin, but the most effective anti-neuroinflammation drug. Mən bunu tək neyrotrofin kimi qəbul edirəm, eyni zamanda ən güclü, ən vacib neyroiltihaba qarşı olan vasitə kimi qəbul edirəm. We need to stop these increasing stirs that from stress leads to inflammation, from inflammation to neuroinflammation, from neuroinflammation to depression, anxiety, sleep disorders, until neurodegeneration, dementia, Alzheimer's, and so on. Bu zənciri qırmaq lazımdır. Stresten iltihaba, iltihabdan neyroiltihaba, neyroiltihabdan depressiya və yuxu pozunluğudur və sonda neyrodegenerasiya. I skip because, for instance, sleep disorders are deeply involved with a lack of BDNF. BDNF çatışmamazlığı olanda yuxu pozunluğu. I don't understand why. Okay, I look at yours. Okay, please. Sleep disorders, especially phase 3 sleep disorders. Xüsusilə 3-cü mərhələ yuxu pozunluğu. We are going to perform a clinical trial with the Department of Neuroscience, University of Pisa, about that. Pisa Üniversitetinin Elmi kafedrası ilə biz belə bir tədqiqat aparacağıq. In this paper, which is not ours, it's easy to see that stress that provoke insomnia, in the first phase of stress, we produce a lot of BDNF to counteract stress. Then we see a depletion, and this is the moment we don't sleep more. İnsomniyaya gətirən stresin erkən mərhələlərində, bu bizim məqalə deyil. Biz görürük ki, buna qarşı bədən BDNF-in həcmini artırır. Müəyyən yerə qədər. Ondan sonra BDNF parçalanır, onun səviyyəsi demək olar ki, sıfırlanır. Sıfırlandıqdan sonra da yuxu olur sıfır. Yəni adam ümumiyyətlə yata bilmir. And I don't want to open the big chapter of neurodegenerative diseases. Neyrodegenerativ proseslərə, xəstəliklərə mən heç ümumiyyətlə hələ ki toxunmaq istəmirəm.
Anyway, the problem is always that we lose neuroplasticity. İstənilən halda söhbət neuroplastikliyin itirilməsindən gedir. BDNF is very well represented in several parts of the central nervous system. You can see from the cerebral cortex to the thalamus. Korteksdən tutmuş talamusa qədər BDNF öz təsirini göstərir. And in all these districts, BDNF is involved in maintaining some functions. Bütün bu sahələrdə BDNF bəyan funksiyaların təmin edilməsini yardım edir. Okay. This is a little difficult slide, but please, 1 minute of concentration. Bir qədər dözün, biraz çətin slayddır, ancaq gəlin baxaq burada nə var. When BDNF binds its high specificity receptor, TRKB, some signaling pathways start. BDNF ona xüsusi spesifik reseptoru olan bir reseptorla birləşir və bununla bir neçə mexanizm işə salınır. For instance, BDNF downregulate NF-κB not to produce pro-inflammatory cytokines. Where? In the central nervous system. BDNF NF-κB-nin səviyyəsini azaldır ki, onlar beyində iltihab interleykinləri əmələ gəlməsin. In the same time, BDNF stop the transformation of tau protein in tau phosphorylate protein. Tau P is responsible in the formation of tau tangles, the same of beta amyloid tangles, anti-degenerative activity. İkinci mexanizmlər o da tau ilə bağlıdır. O taunun fosforlaşmasının qarşısını alır ki, orada taupil maddələri əmələ gəlməsin. O da antidegenerativ prosesə deməli bənzər bir şeydir. BDNF increases interleukin 10, you know everything. İnterleykin 10'u artırır. BDNF has a strong antioxidant activity, increasing superoxido dismutases and glutathione peroxidases. Oksidləşmə prosesinə qarşı maddələri aktivləşdirir. So really, it is a multitasking molecule. Yəni çox məqsədli, çox funksiyalı bir molekul. Hansının? Slaytda veriləcək. Back, Can we go back to this one, yeah. Okay, I try to understand. To understand Azerbaijan that BDNF in our brain is the most important protein to keep neuronal plasticity, synaptic plasticity, and it is able to stimulate some mesenchymal stem cells which are reservoir in our brain to become neurons. So you can understand that after a stroke could be interesting. Hüceyrə və sinaps plastikliyinin təmin edilməsinə yanaşı mezenkimal hüceyrələrində olması çox vacibdir. Yəni bu kötü hüceyrələr ki var, onlar gələcəkdə xüsusilə insultdan sonra beyin toxumasının bərpası üçün yaxşı bir potensial. I don't know what is written here because it's not the same for Cognitive functions. Functions, okay. And brain aging. Okay, good. So, but you can read the slide. En azı slaytdan okuyun. These are some possible applications. For instance, in obsessive compulsive disorders. Obsessiv kompulsiv xəstəliklər zamanı, məsələn, We are ongoing with a trial about the use of BDNF in anorexia. anoreksiya zamanı BDNF-in istifadə edilməsini araşdırırıq. It's very well documented that the plasmatic level of BDNF are very low in that kind of patients. Bu xəstələrdə plazmada BDNF çox aşağı səviyyədədir.
a quite good, even though observational experience in autism spectrum disorders. Xüsusilə autizm zamanı bu çox vacibdir. A very good experience for pediatricians, for those kids with a specific learning disorders, dyslexia and so on. Disleksiyadır və digər öyrənmə patologiyalarını biz pediatrlarla birgə çox maraqlı belə işlər aparırıq. And many others, as you can see. This is the trial that we perform in kids with specific learning disorders, with an improvement 50% in their capability to control their thinking. Məsələn, bu uşaqlarda onların düşüncəli və öyrənmə qabiliyyətinin 50% yaxşılaşmasına biz nail ola bilirik. Some experiences also in neonatology in kids with hypoxic ischemic damages after delivery. Doğuş çətin keçəndə hipoksik işemik beyin zədələnmələri olan yeni doğulmuşlarda məsələn maraqlı nəticələrimiz var. And of course, the big hope for dementia and Alzheimer disease. Və ümidlərimiz var ki, demensiya və Alzheimer'də də nəticələrimiz olacaqdır. But besides these pathological conditions, I think that it will be the medication of the future, because as humans we want to counteract the brain aging, and BDNF is the most important protein for that. Gələcəkdə mənə elə gəlir ki, ən çox istifadə olunacaq dərman olacaqdır. Niyə? Çünki insan olaraq biz çalışırıq ki, beynimiz qocalmasın. Yəni, gələcəkdə çox perspektivli bir dərman vasitəsi olacaq. We performed some studies, now I don't use the slides. One very important, published on Brain Sciences, an animal model where we observe this data. Brain Science jurnalında bir insan modelində, heyvan modelində apardığımız tədqiqatın nəticələrini biz dərk elədik və oradan belə bir nəticələrimiz var. A reduction of oxidative stress. Oksidativ stres səviyyəsinin azalması. An increase in variability of cortical neurons and astrocytes. Astrocytlərin və kortikal neyronların həyat qabiliyyətinin artırılması. An increase in SIRT1 and ApoE2. An increase in SIRT1, SIRT1. SIRT1 is a molecule. Sirtuin bir moleküldür. Serotonin değil. Serotonin. No, SIRT1. SIRT1 is a super enzyme. Super enzimdir. Başka bir molekül. And you know the role played by apolipoprotein E2 in protection against Alzheimer. That was increased. Alzheimer'a karşı lipoprotein var. Onun seviyesi de artmış olur. A big experience in post-COVID for brain fog. Beyin zədələnmələri Covid'dən sonra o da yaxşı təcrübəmiz var. And a clinical trial on BDNF in controlling paroxysmal atrial fibrillation. Paroksizmal atrial fibrilyasiyanın müalicəsində yaxşı nəticələrimiz var. So really, I cannot wait for GUNA BDNF to be available also in Azerbaijan. Yəni mən də istəyirəm ki, bu dərman ölkədə sizdə olsun, siz də onun xeyrini görəsiniz. Because you can think of BDNF as a preventive therapy for the neurodegenerative diseases, for instance, in people with familiarity for Alzheimer's. Məsələn, ailəsində Alzheimer olan insanlarda profilaktika üçün bunu nəzərdən keçirmək olar. Or for the treatment, especially slowing down the progression of all the diseases we have seen. Və ya digər xəstəliklərin progressiyasını dəngəşmək üçün. And for people like us, we need to stay sharp. That's very important. Otherwise, I will forget what to tell you during the seminars. Bizim kimi adamlar da gərək beynin başına saxlasın ki, yoxsa təsəvvür edin ki, mən də vəziyyətim pisdir, gəlmişəm seminara, sizə seminarda nə deyəcəm?
Normally we recommend 20 drops twice a day for a long time. What we observe is that are the patients that ask not to stop the treatment because they feel that in English is named stamina. Biz adeten tüm dermanlarda günde 2 dəfə yeni damcı uzun müddətli təyin edirik. Məsələn, kimə təyin edilmişik, tutaq ki 6 ay, 8 ay. Ondan sonra gəlirlər ki, yenə istəyirik. Çünki onun belə müsbət təsirini onlar hiss edirlər. I think that after today you need BDNF because I'm bombing you with so many information. But many thanks for your attention, and if you have any question, I will be pleased to answer. Öz yeni sevgilim barəsində o qədər sizə məlumat verdim ki, hesab edirəm ki, siz də ona aşıq olacaqsınız. Diqqətinizə görə təşəkkür edirəm. Suallar var. При циррозе печени интерлейкин можно применять для каких доз? Altının xəstəliklərini sizdən revmatoid müalicət edirik. Sizdən xahiş edirəm ki, altının sivitit Hashimoto'da hansı mərhələdə necə istifadə etmək olar, nə eləmək olar, bunu deyərsiniz. Okay. Hashimoto's early stage, by an immunological point of view, sees a prevalence of Th17 for sure and Th1. After can shift also to Th2. TH1 və TH17 başlanğıc mərhələdə, amma ondan sonra TH2-yə də keçə bilər. Okay, so in the first phase, Th1, Th17, anti-interleukin 1, interleukin 10, interleukin 4. İlkin mərhələdə o TH1-dən 17 olanda bu üçlük istifadə olur. When it shifts in Th2, TH2-yə keçəndə avoid interleukin 4 and maintain only anti-interleukin 1 and interleukin 10. interleukin 4'ü çıxardırıq, o birisi ikisini saxlayır. Is it clear? Aydın oldu. Hocam, kliniki keçməyə hardan How do you know that it's shifted to TH2? But, okay, to be 100% sure, you have to have a blood test. Kan analiz. Which one? Blood test of interleukins and T helper subsets. TH1'den minus. If you are in the doubt of it is more Th17 Th1 or Th17 Th2, just avoid interleukin 4. Əgər şübhələnirsiniz ki, TH1 TH17 yerinə TH2 TH17'dir, TH17 qalır. TH17 remains anyway. Yes, I know, but unfortunately interleukin 4 from one side down-regulate Th17, on the other side up-regulate Th2. So, İnterleykə stop. əgər şübhələnirsinizsə ki, orada TH1'dir mi, 2'dir mi, interleykini ümumiyyətlə dayandırın, 4'ü dayandırın. Çünki bu 17'ni azaltmaqla yanaşı TH2'ni artırır. you are already extinguishing the fire in the thyroid with anti-interleukin 1 and interleukin 10. Anti-interleukin 1 və 10'la siz orada o yanğını söndürürsünüz en azından. TGF-1-dən harada istifadə edə bilərik? TGF-ləri Doesn't make sense, no? yeri yox. No. Mənası yox. There was a question from istifadə eləməliyi yanaşı. Paralel. GUNA matrix. I can tell you always in order to boost. How long? Okay, no, you can start for thyroid autoimmune diseases 4 months. Normally, we recommend the first cycle 4 to 5 months. İlk müalicə 4-5 ay sürürsün. And then some recalls during here where you use the medication for 2 months. Tamam, onda bir İlin sonuna qədər də arada sıra 2 aylıq kurs keçir. Tamam, onda bir dənə sualım. Biz nəyə əsasən biləcəyik ki, yaxşılaşma gedir?
Dozdan azaldırırız, yoxsa anti-TG'ye baxacaq. How do we know that the patient is getting better? Take the test or we will By a clinical point of view and by a laboratory point of view. klinik ve laboratuvar nəticələri. Anti-TG'ye baxaq mı ərdəşə? TPO-TG, anti-TG. Check that. We check. Oh, sure. Anti-TPO and anti-TG. Sure. You have to take under control that kind of laboratory. Yes, what to do with the liver fibrosis? And the other question, liver fibrosis, as all the kind of fibrosis, are due to this over and persistent expression of interleukin-6. So what I can recommend is the combination of GUNA interleukin-10 plus GUNA matrix. Why? Since GUNA matrix, it's you the killer. Ah, okay, so not the killer of the phone. Joking. Interleukin ondan GUNA matrix. Interleukin-10. This is all. GUNA matrix. Yes, GUNA matrix, every time you have a fibrosis is important because counteract the rigidity of the extracellular matrix. Fibroza karşı GUNA matrix. Plus interleukin-10. Bu suala bir dənə əlavəm olacaq sual bu mövzuya. There is a doctor. There is a follow-up question on the liver fibrosis. Okay. Orada bizdə fibrozda TGF betaların təsirindən stimullaşır, fibrozu yaradır da. Akademik tibbdə də anti-TGF beta preparatlar var. Bəs burada TGF beta ilə GUNA TGF beta ilə yanaşmamız necə olmalıdır? Bizə bir şey verə bilər o? Yeah, but you use medication to counteract TGF-beta, right? Conventional. Yes, if you use low-dose TGF-beta, you are supporting the biological function of TGF-beta. It's the same, so it's not correct, for sure, in fibrosis. It's not the opposing effect, that's not homeopathy. We are in another field. Yok, bu homeopatiya değil. Siz eğer bizim TGF-beta verəcəksinizsə, bədəndəki TGF-beta'nın funksiyasını dəstəkləyici olacaqsınız. Fibrozu artıracaq. And increase the fibrosis. exactly. Cirroz печени. Cirroz daxili Şeylər gelir də. лечимый, cirroz неизлечимый болезнь. Какой Cirroz pечени. It's another problem. Öncə There is the doctor. çox təşəkkür edirəm, çox maraqlı leksiyaydı. Thank you very much, it's very interesting. Soruşmaq istəyirdim ki, biz interleukinləri bəzən xəstələr ağır vaxtı müraciət edəndə qanda aşkar edə bilmirik. Bunun nəsə xüsusi bir müayinə metodu var mı? Hansı analiz edək? Hansı metod? To use interleukin. Bir də lübusa aid məqalənin linkini zəhmət olması istəyir, jurnalda var. On lupus. Ah, yes, okay. That is in the side. Yeah, okay. Okay. I think that, for instance, in our country, since we are working since a long time, thousands and thousands of patients are treated this way. But it's only a minority who undergo lab tests because there is the clinic that tell you this is acute, subacute, chronic, or autoimmune-based disease. Binlerce hasta bizden olmasına bakmayarak onlar çok az kısmı laboratuvar muayenelerinde geçiyor. Çünkü esasen klinikaya göre keskin kronik vaziyetleri üstlendiği. When we recommend to undergo laboratory, when you have a patient with comorbidities, Yalnız yanaşı eden hastalıklar olanda laboratuvar önemli. a scholastic example, you have a patient with rheumatoid arthritis, TH1, and allergic asthma, TH2. Okay, this scholastic example. What to do? Where do I start? That's the case where we recommend to
take a look to laboratory. Asma ilə artrit birlikdədir. Hansı daha ağırdır, onu təyin edirsən ki, biləsən nədən başlayasın. Çox sağ olun, gözəl lektorlara. Mən nevroloqam və dağlı skleroz xəstələrinə, autoimmun xəstəlikdən olan dağlı skleroz xəstəliklə məşğul oluram. Biz bu xəstələrdə doktorun dediyi kimi interleykin 4, 10 və son mərhələlərdə daha yaxşı klinik, yəni stabil gedən xəstələrdə TGF-betadan istifadə edirik. Sualım anti-interleykin 1 ilə bağlıdır. Çünki nəzərə alsaq ki, dağlı skleroz ara-ara kəskinləşmələr verən xroniki autoimmun neyrodegenerativ xəstəlikdir. Unfortunately, I don't have an answer because I speak only on the papers and we don't have any documented experience on multiple sclerosis. The only suggestion I can give you, look through laboratory serology if these patients have had a reactivation of Epstein-Barr virus. Very often there is a previous infection of EBV in these patients. And that's a starting point to approach in a different way. But till now we don't have experience, I don't want to try to imagine something. Əsasən mən dediklərim məqalələr əsasında olduğu üçün praktiki belə mən sizə heç nə deyə bilmərəm. Bu xəstələrdə Epstein-Barr virusuna baxın. Onun baş qaldırılması sizə müəyyən bir çıxış yolunu təklif edə bilər. Yəni akut mərhələdə hər hansı bir infeksiya varsa aşkarlandırılması, akut mərhələdə anti-interleykin veririk. So if there is an acute phase, if there is an infection there, then we can probably prescribe anti-interleykin. If there are signs and symptoms of inflammation, sure. Bəli, tab əlamətlər orada aşkarlayırsınızsa, you are not curing, you are treating different. Okay. tam müalicə eləməyəcəksiniz, amma məni yaxşılaşdırırsınız. Minnətdarım gözəl nəticəyə görə. Bilmək istəyirdim ki, burada adzenlə istifadə olunur, ayrıca istifadə olunur hər bir xəstəlik üçün, hansı daha çox istifadə olunan xəstəliklər üçün bu GUNA dərmanlar, yoxsa hardasa belə homeopatiya, hansısa bir mərhələ keçəndən sonra bunu gəlir çatır, yoxsa onun heç bir fərqi yoxdur? You can start the treatment right away with GUNA, or you should kind of do some preparation with homeopathy. Or it doesn't matter. In which diseases? Xəstəlikdən asılı. Amma yenə də xronik xəstəlik, reumatoid artrit, tutaq ki, travma məsələsində ilədiyi sonra geçilir. For example, yes. The beauty of this low-dose pharmacology is that can be combined at the same time with different pharmacologies. No, what? Absolutely, yes. Hazırlığı eləməyə ehtiyac yoxdur. Birbaşa bunlarla başlaya bilərsiniz. Sizin sualınız budursa. Və bunun gözəlliyi odur ki, digər müalicə üsulları ilə birgə istifadə etmək mümkün. Now I suggest you a trick. Mən sizə bir variant təklif etmək istəyirəm. Also in Italy we have Traumil. Bizdə İtaliyada da Traumil var. When you want to boost Traumil, you can add Traumil plus GUNA anti-interleukin 1 in acute inflammatory diseases. Kəskin hallarda travmələ anti-interleukin 1 əlavə edə bilərsiniz ki, travmənin effekti güclü olur. If you want to boost Traumil during chronic treatment of inflammatory disease, you had Traumil plus interleukin 10. This way you are building the super medication in other terms. Okay? I have a question. The lady with you, okay? She had the end.
Çox təşəkkür edirəm leksiyaya görə. Thank you very much for the presentation, very useful for us. Mən hematoloqam, mənim xəstələrimin və elmi işimin də böyük bir hissəsi hemofilik artropatiyalara həsr olunur, hemofilik artropasi və bu xəstələrdə biz adətən istifadə edirik. Mən bunları tədqiq etmişəm, bu interleykinləri falan və bunlara biz istifadə edirik COX inhibitorları. Paralel COX inhibitorları ağrılarda çox kəskin ağrı simptomları olur və COX inhibitorları. Mənim sualım budur ki, biz sizin qeyd etdiyiniz GUNA Matrix preparatı il-1 onları COX inhibitorundan paralel verə bilirikmi? Effektini bir-birinə mani olmur, yoxsa necə? Bunu bilmək istəyirəm. Çünki mənim üçün yeni bir şeydir bu preparatlar. They don't compete. Birbirine eksi olmayacak. They work synergistically, and maybe you will be in the position after some months to to reduce the administration of the anti-COX-2. Bir neçə aydan sonra bu COX-ları belki siz azaltacaksınız dozalarını. Yeah. And it's interesting in this case always matrix, because matrix allow less quantity of drug to arrive to the receptors or to the enzymes in that case. COX da bu efektifliğini artıracaktır. Thank you very much. If autistic spectrum child body serotonin low dose, if BDNF will be good effect. Absolutely yes. In some studies I had BDNF faydalı olacak mı? Yes. No, serotonin. I understood. Okay. Serotonin boosts BDNF and BDNF boosts serotonin. In a very interesting paper, they showed that injecting into the brain directly BDNF, you increase 5-hydroxytryptamine and the catabolists of serotonin, meaning that you increase serotonin. You can combine, absolutely. And the same effect you have BDNF with serotonin and BDNF with ketamine. Ketaminle serotoninin kombinasyasını istifade edemiyorlar. Onlar birbirini güçlendiriyorlar. Hatta eksperiment var idi. BDNF beyin mədəciklərindən vurulduktan sonra serotonin artmıştır. Okay, the lady, doctor, sorry. Mən bilmək istəyirdim ki, mezenkimal kök hücrə köçürülən pasiyentə bilirik ki, o mezenkimal kök hücrələrdə iltihab yaranında azız fiziolojiyada bərpa üçün həmin dövrdə interleykinlərin də verilməsi prosesə faydası olar mı? Stem cell transplantation stimulus. Mezenkimal stem cell. Mezenkimal stem cell. If you give them that provokes inflammation naturally. Should we give the interleukin for that or not? Not close to the transplantation for me. You need to have that inflammatory condition. So don't ask at the beginning. Maybe later on, yes, but not at the beginning. Başlanğıcda yox, sonra? Sonra ola bilsin, çünki bu iltihab təbii prosesdir və lazım olan bir prosesdir. Yəni müdaxilə etmirik. It's better not to mix. Also because the condition of the patient is so fragile. Və xəstələrin vəziyyəti də o qədər incə olur ki, orada biraz ehtiyatlı olmaq lazım. Kələbəyin tanımlarında GUNA preparatların tətbiqi kəskin dövrdə, sonraki dövrdə hansıları tətbiq eləmək olar? Okay. If you have signs, for instance, basal signs of this trauma, you can manage with a combination of anti-interleukin 1 and 10. And then I would think, even though we don't have till now experience, to BDNF in order to restore
the trophism of the tissue. Vaqal elementlər varsa, anti-interleukin 1-dən 10 istifadə edirsiniz. Öz təcrübəmiz yoxdur, sadəcə xüsusiyyətlərinə görə deyə bilərəm ki, daha sonra BDNF beyin toxumasının bərpası üçün faydalı ola bilər. In these very complex conditions, it's always better not to withdraw any other treatment. You add these treatments, it's okay? Standart müalicə əlavə olaraq, onu kəsib bunu eləmək düzgün olmaz. Axırıncı suala götürək, yoldaş çoxdan... The last two questions. Thank you for very interesting lecture, and I would like to ask what we can use for dementia and Alzheimer's, and what sort of effect we can get, in which stage we can use that. For example, in Alzheimer's. Yeah, perfect. Alzheimer və demensiya zamanında nə istifadə edə bilərik və hansı nəticələr gözləyə bilərik? I give you this question. For instance, if you refer to the mini-mental test, you can expect some good outcomes in patients with a value of mini-mental test between 20 and 24. Below 20 doesn't work BDNF. The best time is always... BDNF mini-mental test aparılanda, əgər Alzheimer məsələn, mini-mental testlərdə göstərici 20-24 arasıdırsa da, onda BDNF təsir edəcək. Göstərici 20-dən aşağıdırsa da, onun effekti olmayacaq. The best success of all the therapies is when you are so good to take the patient in early stage. İstənilən halda erkən mərhələdə xəstəni tutmaq daha düzgün. And what you can expect, for sure, a slowing of the progression of the disease, which is already great. Nə gözləyirsiniz? Xəstəliyin inkişafının sürətinin azaldılmasıdır ki, özü də böyük bir şey. Yox, siz artıq son vermişdiniz. Qəşi sualdır. O yolda çoxdan əlini qaldırır. Ona bir şans sual verirəm. İltihab əleyhinə GUNA preparatları ilə birlikdə təbii iltihab əleyhinə vasitələrdən istifadə etmək olar. Məsələn, posferiya, kurkuma, bu tip şeylər təmin eləmək. Bitkilər, bitki məşələri, iltihab əleyhinə vasitələr. Cavab verilmə çəkir. I said that many times. You can also combine with conventional medication. Kombinasyonu eləmək olar. My suggestion, when you combine with conventional medications, always add also GUNA matrix to clean the catalog. Əgər birləşdirirsinizsə, mən tövsiyə edirəm ki, daimi GUNA matrixini edin ki, təmizləmə gətirin.